Demək, hər vaxtın xeyir. Bu günləri passiv voice fe'lin məhsul növünə dair suallar izahlayacağam. Başladı. Ümumiyyətlə, məhsul növ elə bir mövzudur ki, oradakı sual tipləri yeganə mövzudur ki, yəni 6-7 cür sual tipi qarşınıza çıxa bilər ki, onlardan birincisi belədir ki, bir dənə şərtlər də çox vacibdir. Deyir ki, choose a sentence in the passive voice. Passive voice-dakı düzgün cümləni seçin. Yəni passive voice-dakı deyil cümləni seçin. Belə olanda biz nə axtarırıq? To be üstə ya feilin üçüncü forması axtarmaq işi. Yəni məhsul növün ənənəvi quruluşu nədir? Be verb. Yəni axtaracağımız şeyin olmalıdır. Be verb olmalıdır. Deyə görüm biraz böyük. Aha. Yəni nə axtaracaq? Be verb axtaracaq. Və adətən be verb be verb göstərməmək üçün, yəni sizdən məsələn nəqli cümlə olanda bunu görmək çox asandır. Məsələn adi bir şeydir. Bax, Y variantına baxın. Was sent. Həkim çağırıldı. Məsələn, həkim göndərildi deyə bilərəm. Bax, burada was sent. Be verbi var mı? Var. Nəqli cümlədə bunu yazanda görmək dərhal asan olur. Və sizi çaşdırmaq məqsədi ilə qəsdən götürürlər. Bunu sual cümləsi kimi verirlər ki, tələbə orada biraz düşünməli olsun. Məsələn, bunlardan biri de nədir? Bir A variantında qeyd olunmuş cümləmiz var ki, Degus mallar brought gətirildi. Dünənləri müasildir. Yazı düşürsə de belə bir qayda demişdik. Əgər cümlənin sonunda sifət varsa, cümlənin sonunda sifət varsa, o qarşıdakı to be, yəni buradakı bu are, brought-a aid olmur. Biz nəyə aid olur? Axırdakı sifətə aid olur. Yəni are gəlir harda işlənir? Modern sözünün qarşısında işlənir. Və cümləmizin nəqli forması da bax bu şəkildə olur. Bir də qeyd eləyək bu da. Bax belə olur. The goods, mallar. Brought, gətirilmiş mallar. Dünən gətirilmiş mallar are modern, müasirdir. Nöqtə. Yəni burada gəl are nəyin qabağında işlənir? Sifətin qarşısında işlənir və biz to be verbi çaxtarır. Amma burada to be-dən sonra fikir versək nə işlənir? Sifət işlənir. Yaxşı mı? Bizim üçün yəni məhsul növü şərtin nədir? Ödəm. Bu yanlışdır. O zaman digər variantlara baxaq. Sonra növbəti bax sifət sonunda sifət olan variantımız hardadır? S variantı da var ki, interesting. Bax, interesting orada sifətdir. Onda yenə R gələcək burada nəyə aid olacaq? Interesting aid olacaq. Yəni de yenicə çap edilmiş kitablar R interesting maraqlıdır. O zaman bu variantlar yetdi. Sonra növbəti çaşdırıcı variant nə ola bilər? Cümlənin sonunda müstəqil formalı əvəzi əlavə edə bilərlər. Onlardan da biri məsələn burada yazılıb ki, yours, səninkidir. Yəni yoursdur, səninki, ours bizimki, his onunki, hers onunki. Bu kimi şeylər əlavə edə bilərsiniz sual cümləsinin sonuna. Yenə bilin ki, böyük ihtimal ki, qarşıdakı o to be həmin cümlənin sonundakı müstəqil formalı əvəzliyə nədir aid olur. O cümlədə nəqli sıraya çevirsək, bax bu şəkildə alınır ki, cümləmiz. Baxın. Ha. Work is done edilmiş iş with great care. Böyük qayğına edilmiş iş is yours. Sizinkidir. Nöqtə. Yəni iş sizinkidir. Hansı iş sizinkidir? Böyük qayğı ilə edilmiş iş sizinkidir. Buradakı dan da tək başına işlənir. O nə sayılır orada? Artıq feili sifət sayılır. Yəni biz burada to be-dən sonra verb çıxartdıq ama to be-dən sonra burada nə işlənir? Əvəzli işlənir. Demək ki cümlənin sonunda sual cümləsinin sonunda müstəqil formalı əvəzli varsa, sifət varsa qarşıdakı bu to be axırdakı həmin sifətə müstəqil formalı əvəziyə nədir? Aid olacaq. Ya sifəti ya da əvəziyə aid olacaq. Sonra geldiği növbəti D variantı. D variantında burada to be var ama to be'den sonra verbüs yeri yoxdur. Verbüs cümlənin sonundadır. Yani bu məhsul növ deyil. Burada da deyir ki, o en yaxşı film idi. Sadece nümayiş edilmiş en yaxşı film idi. Məhsul növ deyil. Məhsul növ olsaydı bu cümlə demonstrate növ was yanaşı işlənirdi. Bu yanlışdır. O şimdi doğru variantımız bunlar hamısı yanlışdır. Doğru Y variantı qalır ki. Y variantında biz be verbüs şərtini ödəyən strukturumuz var mı? Var. Was sent. Həkim göndərildi ya da həkim çağırıldı deyə bilərik burada. Doğru cavab olacaq Y. Keçdi növbəti suala. Yenə bizdən burada məhsul növdə olan doğru cümləni tələb edir. Yenə be verb çıxartdırıq. Belə baxıram elə A variantı ilə ödəyirik şərtimizi. He was interrupted. Onun deyiş sözü kəsildi. Telefon zəngi tərəfindən. Was be verbis var mı? Var. Belə cavabımız A'dır. Diğer variantlara baksa. B variantında fikir verirsiniz. Axırda nə var? Burada true sifət var. Bayaq dediyimiz kimi. Yine to be. Axırdakı nəyə aid olacaq? Sifətə nə deyə aid olacaq? Dünən danışılmış hekayə was true doğru idi.
Sonra baxıram, this was the best dinner served. Deyir, bu verilmiş ən yaxşı yeməkdir. Burada to be-dən sonra verbiz yoxdur. Verbiz cümlədən sonra o sadəcə sifət kimi işlənir. Bu məcnun deyil. Sonra növbəti başqa variant, D variantına baxsa. Deyir, sən ala bilərsən şeylər. Düzeldilmiş, dünya müxtəlif yerində düzeldilmiş şeylər alabilirsin. Burada da yine verb üçümüz var, ama to be'miz yoxdur. Yani bu da şartımız ödəmir. Eyni üçüncü de olduğu kimi. Y variantında da baxıram ki, mən de gül tapdım. Əvvəl görülməmiş, nevəsin, əvvəl görülməmiş bir gül tapdım. Burada da sin yine verb üçümdür, ama yine neyim yoxdur? To be'm yoxdur. Yani karşısında to be'ləri yoxdur. Şimdi doğru cevab nədir? A variantı. Yaxşı, növbəti. Üçüncü sualda. Üçüncü sualda da burada baxıram ki, yenə məcnun növ bizdən soruşur. Baxaq burada. Birincisi, I was surprised at his manners. Mən onun davranışlarına təəccübləndim. Yadda saxlayın, to be surprised, burada bir şey deyim əvəz. Çox vacib bir şeydir. Be surprised at something. Bir de var by something. Surprise at, bir de var surprise by var. Something or somebody. Bir şey diyeyim. Bakın, surprise at olanda, ya da sen surprise at olanda kimese təəccüblənirsə ya da nəyəsə təəccüblənirsə bunu sen özün edirsən. Ama bu bir surprise by olanda nəsə tərəfindən ya da kimsə tərəfindən təəccübləndirilirsən. Bu artıq məcnun növ olur. Məsələn, burada I was surprised at his manners. Mən onun davranışlarına, hərəkətində təəccübləndim. Özüm təəccüblərinə. Bu məcnun növ deyil. Amma I was surprised by my friends. Mən dostlarım tərəfindən təəccübləndirildim desəm, artıq o məcnun növ olacaq. Yaxşı mı? Növbəti. bu var ya. Surprise at. Məcnun növ sayılır. Burada to be afraid of, buradaki afraid de yine sifatdir, yani korkak demektir. All were afraid of him, ham ondan korkuldu. Veya da burada were pleased, pleased nedir? Şad, məmnun demektir, bu da sifatdir. İmtihanı götürən şəxslər de şad idi, qrupdan şad idi, bu da sifatdir. Eyni zamanda adı üçün surprise de sifatidir. Sonra geldik D variantı, bak D variantı bir were üç görə bilirəm, görürəm. Baxın burada have been made. Have been made, məcnun növdür mü? Bəli, məcnun növdür. Deyir ki, təcrübələrin, çoxlu təcrübələr edilib laboratoriyada. Yeni laboratoriyada çoxlu təcrübələr edilib. Burada B verbis var mı? Var. Doğru cavab D variantı. Y variantına gəldikdə deyir ki, bu sonuncu filmdir. Nümayiş edilmiş sonuncu filmdir. To be buradadır, amma verbis də buradadır. Yəni, məcnun mu? Yox. Sadəcə burada demonstrate, burada nə kimi işlənib? Sifət kimi işlənib. Yaxşı mı? Doğru cavab D. Yaxşı keçdi. Beni iyi olmaz dediniz. Bir variantı afraid orada sifət deyə fail deyil. Yaxşı. Afraid qorxaq. Sifət. Was surprised, afraid, please deyə bunlar sifətdirlər, verb üç deyillər. Yaxşı, növbəti. Tamam edim. Buyur. Sonra dördüncüye bas. Dördüncüye burada axırda nə var? Yine tasty sifət var. Dadlı. Yine burada mən was'u nəyə aid edəcəm? Tasty aid edəcəm. Olacaq Jane tərəfindən bişirilmiş yemək was tasty, dadlıydı. Bu məcnun növ deyil. Amma axırda zərf varsa, tümünü zərfə aid eləməzsiniz. Baxın, burada carefully nədir? Bu zərfdir. Axırda zərf olanda mən tümünü zərfə aid eləmir. Tümü sifətə aid olur, zərfə aid olmur. O zaman mən burada tümünü nəyə aid eləyəcəm? Buradakı verb-ü type-də əlavə eləyəcəm. Deyir ki, məktublar yazıldı. Yəni cümləniz nə formada alınacaq? Bu şəkildə olacaq. The letters, məktublar, were typed. Yazıldı dünənləri. Ya da dünən yazılmış məktublar daha doğrusu. Dünən yazılmış məktublara məktublara were looked through. Nəzər yetirildi. Diqqətlə. Careful. Dünən yazılmış məktublara diqqətlə neynədi? Nəzər yetirildi. Biraz kitildim. Aha. Sənin məcnun növ hissən bax bura olur. Were looked. Deyir ki, dünən yazılmış məktublara, bu isə mübtada kimi işlənir. Were looked through. Look through nəzərdən keçirmədi. Dünən yazılmış məktublar diqqətlə neyləndi? Nəzərdən keçirildi. Orada da carefully nədir? Zərfdir. Yaxşı, demək ikinci variantımız doğrudur mu? Doğrudur. Buradakı were nə aid olacaq? Burada feilimiz var, looked aid olacaq. İkinci məcnun növ. İndi gəldim üçüncüyə baxsam. Üçüncü
Has she been away for a long time? Burada bak to be var. To be'ni görürüm. Ama to be'den sonra verb üçü axtarırım. Ama away burada verb üçü deyil. Away burada sifətdir, xaric deməkdir. O uzun müddət işi xaricdə olub. Uzun müddət xaricdə olub. Yəni burada şey away sifətdir, verb üçü deyil. Sonra indi gəlirəm 4-də baxırım. 4-də baxırım cümlənin sonunda qeyri adı bir şey yoxdur. O da mən normal şəkildə verb-i mən offer-də aid eləyə bilərəm mi? Edərəm. Etsəm cümləmiz necə alınacaq? Bu şəkildə alınacaq ki. You were offered. Sənə də təklif olundu. Sənə təklif olundu. Nə? A wide choice. Geniş seçim təklif olundu. Ölkələrə səyahət etmək. Bundan sonra indi yazmayayım. Hər halda aydındır. You were offered. Sizə təklif olundu. Geniş seçim təklif olundu. Demək doğru cavabımız nədir? 2 və 4. Sonra növbəti. Növbəti birinciyə baxsa burada fikir verirsəniz. This işarə vəzi. Cümlənin sonunda xüsusi bir şey yoxdur. This işarə vəzi. Bundan sonra görürsən ki, əvəzli işləm, sonra təzədən isim işləm. Bu halda fikir verirsə, ortada təyin edici varsa, yəni bu işarə əvəzli, mən bu ismi aid eləyə bilmərəm. Məsələn, belə bir şey deyim. Bu kitab necə deyərsin ingilisində? This book deyirsin. Düzdürmü burada yazar? This book, bu kitab. Ama burada this your book demirsən, bu sənin kitab demirsən ki, başa düşdünüzmü? Artıq your neyinir? O this ilə book-u nədir? Ayırır. O zaman oradakı is gəlib harada işlənir? Ortada işlənir. This is your book olur. Yəni o cümləmizin nəqli sırası bu şəkildə olacaq ki, işarə əvəzi ilə isim arasında əgər təyin edici varsa, qayda ola belə deyə bilir ki, işarə əvəzi ilə isim arasında təyin edici varsa, burada qarşıdakı tübü bir işarə əvəzindən dərhal sonra nədir? İşlənir. Bu da cümləmiz də belə alınır ki, belə alınır ki, this is your first book. Bu sənin ilk kitabındır. Printed last year. Keçən çıxmış. Bu sənin ilk kitabın. Səbət cümləz belə olur. This is your book olur. Ya da this is your first book olur. Bu sənin ilk kitabındır. Hansı kitabındır? Keçənin bu sənin ilk kitabındır. Hansı kitabındır? Keçənin çap edilmiş ilk kitabındır. Burada da printed tək başına işləndiyi üçün nə kimi sayılır? Nə sayılır burada? Feili sifət sayılır. Demək bu variant deyil. Amma bu məhsul növ necə ola bilərdi? Deyərdim ki, this book, bu kitab is printed. Biz olmaz da təbii ki burada artıq was printed ola bilərdi. Last year keçənləri çap edildi. Belə şəkildə yazsaydıq ya da cümləmiz belə qursaydıq bu məhsul növ nədir? Sayıla bilərdi. Amma yuxarıdakı əlbəttə ki məhsul növ deyil. Sonra gəldiyin növbəti. İkinci variant. İkinci variantda fikir verirsə axırda golden yazıb. O sifətdir. Yenə to be nəyə aid olur? Həmin sifətə aid olur və cümləmiz bax bu şəkildə alınır ki the things, şeylər, kept, saxlanmış şeylər, in the box, qutuda saxlanmış şeylər, are golden, qızıldandır, nöqtə. Baxırsan ki, are golden nə sayılır burada? Sifət sayılır, yaxşı mı? Yəni, to be-dən sonra nə işləndi? Sifət işləndi. Yəni, cümlədən sonra sifət varsa, bu da məhsul növ deyil. Üçüncü zaman məhsul növdə belə qeyri-adi bir şey yoxdur. Deyirsən ki, the project, layihə, was adopted. Qəbul edildi. Layihə qəbul edildi. Layihə qəbul edildi. Aha. Məhsuldur mu? Məhsul növdür. İkidə, daha doğrusu, üçdə problem yoxdur. Üçüncü məhsul növdür. Eyni zamanda dördüncü də məhsul növdür. Çünki cümlənin sonunda qeyri adı bir şey yoxdur. Burada şey verir, mən nə aid edəcəm? Describe-də aid edəcəm. Deyəcək ki, o günlərin faciəvi hadisələri, o günlərin faciəvi hadisələri, the tragic events of those days. O günlərin faciəvi hadisələri were described. Təsvir edilmişdi harda? In the book. Kitabda. O günlərin faciəvi hadisələri kitabda nədir? Təsvir edilmişdi. Yaxşı. Burada were described məhsul növdümü? Əlbəttə ki məhsul növdü. Be verbs var mı? Var. Demək ki, doğru cavabımız nədir burada? 3-dən 4. Sonra keçdi növbəti sualıxa. O 6-cı.
6'da da yine bizden məhz sınavdaki düzgün cümleni istiyor. Be verb üç axtarıram. Baxıram A variantında, yəni birinci variantda be verb üç var mı? Yoxdur. Elə bir şey görmürüm. Bir yanlış. Sonra geldim ikinciyə. İkincidə deyir ki, who was the woman met at the station? Stansiyada qarşılanmış qadın deyir kimdir? Stansiyada qarşılanmış qadın deyir kimdir? Məcnun növdür bu? Yox, məcnun növ deyil bu da. Çünkü bu tübünün buna aidiyyatı yoxdur. Bax, belə bir şey deyim. Tutar ki, deyirəm ki, who was the woman? Qadın kimdir? Deyirəm, qadın kimdir? Sonra deyirəm ki, hansı qadın? Who was met? Kim ki qarşılandı at the station, stansiyada? Belə bir cümlə qıldı. Deyirəm, qadın kimdir? Sonra deyirəm ki, kim ki qarşılandı stansiyada? Belə bir cümləmiz olsun, tutaq ki. Biraz bildim. Ha. Bu hissə bizim nəyimiz sayılır? Təyin budağı cümləmiz sayılır. Baxın bura. Qadın kimdir? Hansı qadın? Kimi ki qarşıladılar dünənləri? Tutaq ki, dünən yoxdur, sonra. Kimi ki stansiyada qarşıladılar? Və burası məcnun növdür burada. Burası bu cümləni qısaltmışıq. Feili sifət kimi qısaltmış. Yəni, bu ilə vozu atmışam. Bir dənə meti saxlamışam. Met orada nə kimi işlənir? Sifət olar. Yəni, feili sifət kimi işlənir. Stansiyada qarşılanmış qadın de who was kim idi? Yəni, bu məcnun növ deyil. Yaxşı mı? Sonra növbəti indi gəldim. Üçüncü variantı var. Üçüncü variantda əlbəttə ki, məcnun növümüz var mı? Var. Bir dənə baxın bura. Buradaki were neyə aid olur? Shared aid olur ki, de, almalar paylaşıldı. Were shared. Kim arasında? Uşaqlar arasında. Məhsuldu. Və burada da 4-də də bu was neyə aid olur? Made aid olur ki, böyük inkişaf əldə edildi elm sayəsində. Cavab olacaq 3-dən 4. Sonra növbəti 7-ci suala baxsa. 7-də sonda qeyri adı bir şey görmürəm birinci variantda. Buradaki mən arı aid edirəm, meydə aid edirəm. These rings are made of silver. Bu üzüklər deyim gümüşdən hazırlanır. Burada bəli bu məcnundur. Amma bu ikincisi yanlışdır. Burada are proud of var. To be proud of bu sifətdir. Yəni oradakı proud sifət kimi işlənir. Eyni zamanda to be afraid of da sifətdir. Yəni məcnundur deyil bunlar. Amma dördüncü məcnundurmu? Bəli məcnundur. Burada are cleaned aid olur ki deyirəm ki, otaqlar təmizlənir hər gün. Are cleaned. Be verbus. Burada da nə var? Be verbus var. Amma to be proud of, to be afraid of. Bunlar nədir? Sifətli. Məcnun növ sayır bunlar. Sonra gəldi burusunə baxa. Deyirəm, bu işarə əvəzi. Və işarə əvəzindən sonra to be gəlirsə, bu da deyil. Və deyirəm ki, bunlar nələrdir? Bunlar əl yazmalardır. 19-cu əsrdə deyə tapılmış əl yazmalardır. Burada found fikir versin, tək başına işlənib. Are da burada tək başına işlənib. Yəni, found burada feyli sifətdir, amma to be aid deyil, yaxşı mı? Bu, eyni şey, bax, eyni şey harada da keçəcək, ikinci də bir keçəlidir. Burada build tək başına işlənib, is də qarşıda işlənib. Yəni, bu verb üstü, bu da to be-dir. Yəni, build isə aidiyyatı yoxdur, sadəcə feyli sifət kimi işlənib. 1940-cı ildə tikilmiş evdir. Bu, 40-cı ildə tikilmiş evdir. Amma məcnun növ harada var, burada var, baxın. Why weren't they met? At the airport. They onları niyə aeroportda qarşılamadılar? Və nəqli sıraya çevrəndə necə olur? They weren't met at the airport. Onları aeroportda qarşılamadılar. To be verb alınır mı? Alınır. Eyni şey burada dördüncü üçündə keçərdir ki, burada have you been told? Yenə be verb var mı? Burada var. Yaxşı, sonra 9-a baxalım. 9 da yenə birincisi məhsul növdür. I was tired, mən yorğun idim. And sleepless, yuxusuz idim. Bunlar nədir? Tired and sleepless, sifətdir. Sonra to be afraid of da yenə məcnun növ deyil. Bu da getdi. Qalan variantlar varsa, are taught, deyil, sizə öyrədildi fransız dili, teaching üçüncü formasıdır. Məktəbdə məcnun, məcnun. Bir də was hung, deyil ki, şəkil asıldı, divanın üzərinə asıldı. Bu da məcnun mu? Bəli, məcnun növ. Sonra 10-cu suala baxaq. Onda baxıram, birinci variantı baxıram ki, burada to be var, amma burada to be-dən sonra verbüs yoxdur. Sonra ikinciyə baxıram ki, burada have been put into, deyək bütün güllər qoyuldu, güldana, have been put, bu məcnundur. Çünki been burada to be-dir, put da feilin üçüncü forması, put, bütün formalar eyni olur. Amma burada üçüncü variant məcnun növ deyil, çünki burada been-dən sonra verbüs yoxdur. Yəni, burada bu to be-im var, amma nəyim yoxdur? Üçüncü formalı feilim yoxdur.
Ama ikinci de var mı? Var. Sonra indi geldi dördüncüye baksa. Dördüncüye de baxıram. Was burada ne aid olacaq? Spent aid olacaq. All the money. Bütün pul de xərclendi. Pulları xərclendi. Yine bak burada to be. Verb üstlənədi. Spentdi. Var mı? Var. Demek ki məhsullardır. Cevab olsa 2-4. İndi geldi növbəti sual. Növbəti sual tipi deyir ki, cümlələri məhsul növdə yazın. Yəni, aslında məhsul növdəki doğru cümləni seçin. Yəni, verilən cümlənin məhsul növdəki formasını bizdən tələb edin. Ən çox qəbulara düşən sual tipi olaraq, əvvəllər daha çox düşürdü. Sual cümləsini verirlər, sizdən o məhsul növdə çevirmək tələb olun. Yəni, bunu çevirməyin ən rahat yolu özünüz yazmağınızdır. Yoxsa variantlarla işləmək sizi aldadacaq. Tutar ki, burada belə bir tamamlığımız var. Deyir ki, kim paketləyib qutuları? Biz normalde böyle tamamlığı çevirir. Düzdürmü? Tamamlığı getirirəm aşağıda yazıram. Tutar ki, yazar burada. Boxes. Yazdım. Burada yuxarıda hansı zamanımız verir? Bitmiş zaman. Bitmiş zamanda da məhsulun necə düzəlir? Ortaya bir dənə bin yazmaqla nədir? Düzəlir ki, bir dənə ortaya bin yazırım. Has been packed. İndi gətirirəm burada has been packed-i aşağı yazıram. Has been packed-i yazıram. Lakin burada baxıram ki, qutular cəmisimdir deyə bunu həzinəyə çevirirəm. Həvə çevirirəm. Sonra isə edəcəyim bir dənə şey qalır. O da nədir? Baxırsan ki, bunlar hamısı sual cümləsidir. Və sual cümləsi olduğu üçün buradakı köməksiz fail have yoxdur. Bu have-i silirsən, keçirdirsən qarşıya. Have the boxes been packed belə bir variant axtarısı. Görün, hansı variantda var. Bax, A'da yoxdur, həz yazılıb. B'də bini də qabağa keçirib. Yəni, ortada müftadə işlənərdi. Sonra C'də həv keçməlidir, qarşıya yoxdur. Sonra D'də həz yazılıb, olmaz. Doğru cavab burada Y variantı. Baxın, have the boxes been packed birə-bir eynisi harada yazılıb, Y'də məni yazılıb. Doğru cavab olsa Y variantı. Və bu şəkildə işləyərək daha tez işləyib və daha dəqiq variantı tapa bilərsiniz. Variantlara baxmaq sizin vaxtınızı alacaq həm də sizi çaşdıracaq. İndi gəldi növbəti suala bax. Burada tamamımız nədir? No mistakes-dir. Heç bir səhvlər. Tamamımızı götürəcəksiniz, yazacaqsınız aşağıda. No mistakes. Və found hansı zaman? Keçmiş zaman. Keçmiş zamanda da məsul olmuş quruşu necə olur? Was, were, stay, were, which. Mistakes də cəm olsun. Were yazasam. Find-in də üçüncü forması ilə found-dur. No mistakes were found. Belə bir variant axtaracağım. O da görə hansı variantda var. Elə bir dənə A'da var. Digər variantlar yanlışdır zaten. Cavab olacaq A variantı. Heç bir səhv deyil tapılmadı. Sonra növbəti. Yəni, suala baxa. Yenə sual cümləsidir. Tamamımız nədir? Ice cream-dir. Özümüz götürəcək aşağıda yazar ki, ice cream. Yaz. İtmiş zamanda yuxarıda görsən, has eaten. Yenə ortaya nə yazacağım? Bitmişlərdə bin yazacağım. Onda yenə aşağı gətirəm, has been eaten-ı götürdəcəm, has been eaten, götürdüm. Və sual verəndə də biz neyini, bir dənə köməksiz fəili keçirilməliyik qarşıya. Oradan da has-i silirik, keçirilirik qarşıya. Has the ice cream been eaten, belə bir variant indi axtarıram. Görəsən, hansı variantda var bu? Orada var, A-da was eaten yazıb yanlışdır, B-də have yazıb, C-də been-i də keçirdim qarşıya, biz been-i keçirilməliyik. Ümumiyyətlə, sual verəndə, Həvi, həzi, hədi keçirdəyəsən. Onda bini keçirməzsiniz qarşı. Yaxşı mı? Sonra burada D variantı boz keçib qarşı. Yanlışdır. Doğru cavabımız ilə Y variantıdır ki, has the ice cream been eaten? Who by the kim tərəfindədir? Dondurma kim tərəfində nədir? Yeyildi. Doğru cavab Y variantı. Sonra növbəti suala baxa. Bəli, elədi. 14-ü baxa. 14-də bizim tamamımız nədir? Her mother, onun anası. Ən təqdim etdi anasını Cənab Smith'ə təqdim etdi. Amma iki dənə tamamımız var bu arada. Cənab Smith'ə deyilsin, Smith'ə təqdim olundu da deyə bilərsiniz onun anası. Amma birinci, hər zaman xəbərdən sonra gələn tamamlığı çevirin. Əgər variant alınmazsa, ondan sonra şey eləyərsiniz. İkinci tamamlığı da çevirməyə, çevirib, yəni yoxlayarsınız. Birinci başlayacağım, her mother'dan başlayacağım ki, ən təqdim etdi anasını Cənab Smith'ə təqdim etdi. Burada her əni göstərir də. O zaman cümləni quranda her mother deməyəcəm, ən's mother deyəcəm. Ənin anası was introduced, təqdim edildi. Kimə? To Mrs. Smith, xanım Smith'ə daha doğrusu.
Xanım Smith'e təqdim edildi. Kim tərəfindən? Bay Hör özü tərəfindən. Yəni, ənin özü tərəfindən təqdim edildi. O üçün belə bir şey axtaracaq. Was introduced to Mrs. Smith. Görün, hansı variantda var? Deyəsəm, D variantında var ki, ənin anası təqdim edildi. Cənab Smith'e dayı özü tərəfindən o isə yoxdur. Yaxşı mı? O zaman cavab olacaq nə? D variantı. Ənin anası cənab xanım Smith'e təqdim edildi. D. Növbəti. Sual cümləsidir. Yine tamamlığımız nədir burada? Money. Tamamlığımızı götürüb yazırıq aşağı. Yazıq money. Bu. Özürürsən. Spend. Did spend hansı mı? Keçmişsən. Onda was were'dən istifadə edəcəm. Təbii ki, pul sayılmayısım üçün was yazan. Pul xərcləndi. Was spend xərcləndi. Da bundan sonrası yazmanıza ehtiyac yoxdur. Neyinəmək lazım? Burada da sual verəndə was'u silirsiniz, keçirsiniz qarşıya. Was the money spent? Belə bir variant axtarırsınız. Görün, hansı variant var. A'da yoxdur. B'de de were yazıb. C'de var mı? Aha, var. What was the money spent on? Pul nəyə xərcləndi? Diğer variantlara baxsaq. Burada spend yazıb. Bax, spent olardı. Olardı. Bu yanlışdır. Y'de de nə yanlışdır? Burada was keçərdi qarşıya. O da yoxdur. Doğru cavabımız nə olacaq burada? C variantı. Sonra növbəti. Baxıram ki, deyə ana deyə yığdı bu gülləri. Tamamlığımız nədir? Güllərdir. O zaman gətirirəm burada gülləri yazıram aşağıdan. These flowers, bu güllər. Yazdım. Bitmiş zamansa yenə yuxarıda ortaya nə yazsam? Bir dənə bin yazacağım. Yazıq geçsin. Və flowers deyəcəm olsun. Yəni has been yuxarıda have been picked up deyəcəm. Söv. Davamı ehtiyac yoxdur. Söv. Belə bir variant axtarmaq lazımdır. O da hansı variantda var? DB variantında var. Doğru cavab olsun. Sonra gəldik 17-yə baxaq. Tamamlığımız nədir? News-dur, xəbər. Nədir? Yenə bax. Sual cümləsi sonunda. Yenə özümüz yazırıq. Ümumiyyətlə fərq edir. Nəqli də olsa özümüz yazsa da. The news, xəbər. Did get keçmişsən olsun. Yəni mən bura was yazacağım. Getin üçün sonrası get, got, got olur. Was, got olacaq. Xəbər əldə edildi. Bundan sonrası mənə maraqlı deyiləsində. Və burada da neyməyəcəm? Sual cümləsi olduğu üçün sual cümləsi. Buradakı was'u siləcəm, keçirəcəm qarşıya. Was the news got? Belə bir variant axtıracağım. Görün, hansı variant da var? Baxaq, görək, harada var. Y-də were yazıb olmaz. D-də was ilə got'un arasında news olardı, olmaz. C-də də yenə was ilə got'un arasında news olardı, burada yazdığımız kimi olmaz. B-də were yazıb, doğru cavab ilə baxın A variantı. Who was the news got from? Xəbər kim tərəfindən əldə edildi? Yəni, kimdən əldə edildi daha doğrusu? Doğru cavab A variantı. Sonra keçək növbəti sual baxa. Bəli, adı düzdür uşaqlar. Sonra gəldi 18-ə baxa. 18-də deyir ki, nənəm tez danışır bizə. Fair Tale-də sehirli nağıllar danışır. O üçün burada bizə danışır. Nəyi? Sehirli nağıllar danışır. İkisini də çevirə bilərsiniz. Bizə danışılır da deyə bilərsiniz. Sehirli nağıllar bizə danışılır da deyə bilərsiniz. Yəni, hər ikisini çevirməyiniz mümkün. Gəlin, ikisini də çevirə görə hansı variantlar var. İndi heç variantlara baxmıram. Heç o aşağıdakıları nəzərə almıram. Tutaq ki, birinci başlayıram. Ası çevirəm. Ası gətirsəm əvvələ we olacaq. We are often. Bizə tez-tez. Tell-tell-də üçüncü var. Tell-told-told olur. We are to. Of, we are often told. Bizə tez-tez danışılır. Nə? Fair story. Fair story. Fair tales. Daha doğrusu fair tales. Zəhirli nağıllar. Kim tərəfindən? By our grandma. Nənəmiz tərəfindən. Nöqtə. Bu bir. Bizə danışılır sehirli nağıllar kim tərəfindən? Nənəmiz tərəfindən. İndi o sehirli nağıllar bizə danışılır da deyə bilərəm. Tamamımız cansı da getirə bilərəm. Fair tales are often tested danışılır, told. Bizə deyən artıq burada istiqamət olaraq to us deyəcəm. Bizə kim tərəfindən? By our grand nənəmiz tərəfindən. Öqtə. İndi baxaq görək bu variantlardan hansı var aşağıda. Bizə danışılır, bir də sehirli nağıllar danışılır. Bizə də deməyimiz option nədir? Mümkündür. Aha, indi görək hansı var. A-da be verbs yoxdur, bu yanlışdır.
B variantı ola bilər, amma B-də deyir ki, seyirli nağıllar danışır, nənəmizə danışılmır, bizə danışılır olmalıydı. Nənəmiz tərəfindən ola bilər. Bu yanlış oldu. Sonra deyir ki, nənəmizə danışmır, çünki biz tamamlığı məhcunlara çeviririk. Nənəmiz cümlənin nə idi? Mübtədəsidir. Bu da 7. Bizə burada da 7-də ver yazır. Baxın, zaman tez indiki zaman bu olmaz. Doğru cavab D variantıdır. D aşağıda yazdığımızdan birə-bir eynidir. Bizə we are often told, bizə tez-tez danışır seyirli nağıllar by our granny, nənəmiz tərəfindən. Yəni bax, bu aşağıda yazdım ki, birinci də ola bilərdi, ikinci də ola bilərdi. Sonra növbəti 19-a baxaq. Sual cümləsidir və yenə burada tamamlığımızı tapırıq. This books, bu kitablar. Və gətirirəm aşağıda yazdım bu kitablar. Və do use hansı zamanda? İndiki zamanda. İndiki zaman olsun nə olacaq burada? Əmizar üstləyə fəyin üçün forması yazın. Buradan olacaq are use. Kitablar istifadə olunur. Və sual verdiyim üçün də buradan ki, to be-ni neyin yazım? Kesir yazım qarşı. Çünki sual verəndə köməkçi bir normal şəkildə, yəni qabağa keçməlidir. İndi are these books use belə bir variant axtarmalıyım. Y-də yoxdur. Are-la use-un arasında kitablar olardı. Sonra A-da da yoxdur. Are keçər qarşı. B-də də yəni are-la use-un arasında kitablar olardı. C-də is yazıb. Doğru cavab nədir? D variantı. Baxın, eynidir bax. Birə-bir eynidir. What are these books used for? Bu kitablar nə üçün istifadə olunur? Doğru cavab D. Sonra növbəti. Bir-iki dənə də sual var. Yeni sual tipləri indi gələcək, dəyişəcək. İndi baxıram 20-ci sual. Deyir ki, onlar göstərdilər Mary-yə, kimə? Bu birinci tanımlığı. Nəyi göstərdilər? Dayanacağa gedən yolu göstərdilər. Burada iki dənə tanımlığımız var. Mary-yə T1-imdir. Yolu göstərdilər. Bu da T2-imdir. Yaxşı mı? İndi ikisini də çevirə bilər. Gəlin başlayaq birinci nədən? Mary-dən. Tutar ki, Mary-ni yazsaq necə olacaq? Əslində gəlin bir şey deyim. İkincini yazaq. O ikinci. Neyse, ikisini de yazabilir. Fark et. Birinci Mary yaza. Mary showed on zamandı burada. Kesmiş zaman. Kesmiş zaman olduysa ne olacak burada? Was shown. Mary'ye gösterildi. Was shown. Ne gösterildi? Deve yol gösterildi. To the bus stop. Avtobus dayanacağına giden yol gösterildi. Birinci versiyamız böyle olacak. O şu Mary'ye gösterildi. İkinci versiyamız ne olacak? Yol gösterildi Mary'ye diyebilirim. The way to the bus stop was shown to Mary. İkinci versiyada da böyle olacak. Şimdi göre hansı var bunlarda? Hansı var? Bunu aşağı koyuyorum. Şimdi özünüz bakalım. Özünüz bakalım. Bakın birinci yol söhbəti. Ha, yolda yolda belə deyək də, belə cavab belə də C variantı çıxıb deyəsən. Bax burada. Birinci Mary-dən onda başlayaq, səhvdən başlayaq. Mary is showed olmaz, çünki Mary burada keçmiş zaman cümlə showed yaz, baxın cümlənin xəbəri keçmişdir, göstərdi deyir, onlar göstərdi deyir. Onda is olmaz, burada was olar, a getdi. Sonra Mary has shown olmaz, çünki yuxarıdakı zamanımız keçmiş zamandır, was shown olar, bunlar getdi. Zey mübtadəmizdir, mübtadəni məhsunu və çevirin, biz tamamlığı çeviririk. Onda belə çıxır ki, Mary was shown variantı yoxsa, onda ikinci variant olsa. Dayanacağa gedən yol göstərildi Mary-yə deyəcəm. O da baxıram ki, B-də və C-də var, amma burada Mary tərəfindən yox. Məsələn, burada müftadəm Z-də by them olardı. Onlar tərəfindən olardı. Yaxşı mı? Amma Mary-yə göstərildi deyə bilərəm mi? Deyərəm. Mary-yə göstərildi by them onlar tərəfindən. Yəni, göstərən Mary deyil. Mary-yə göstərilir. Ona görə B variantı yox, B variantı yox. B variantı səhvdir. Nəyə götürəcəm burada? S variantı götürəcəm. Olacaqcağımız S. Yol göstərildi Mary-yə. Burası by zəmi nədir? Sadəcə yazmayıblar. Keçdi növbəti sala baxaq. Baxın buna. Bütün sual tiplərinə baxacaq. Narratov, bütün sual tiplərinə baxacaq. Sadəcə səbir olun, bütün sual tiplərinə baxın. B variantı. Deyir ki, kim gətirib kofeni? Tamamlığımız nədir? Kofedir. Nə olacaq? The coffee. Yazdım. Bitmiş zamanda ortaya nə yazmaq lazımdır? Burada yəni been yazmaq lazımdır. O da nə olacaq? The coffee has been brought.
Kofe gətirilib və sual cümləsi olsun burada nəyi keçirəcəm qarşıya? Has-i keçirəcəm qarşıya. Has the coffee been brought? Belə bir variant axtaracağım. Görəsən harda var o da? Birbaşa variantı ya da B variantında var. Coffee gətirib kim tərəfindən? Doğru cavab olsa B. Yaxşı keçdi növbəti suala baxaq. 22. Və burada tamamlığımız nədir? The patients, xəstələr. Hə, indi burada bir şey deyim. Bax, xırda bir şey deyim. Bax, əgər tamamlığımız söz önlü tamamlıqdırsa, oradakı söz önlü əsla atılmaz. Hər zaman yerində qalır. Burada look after var. O, qayğısına qalmaq deməkdir. Söz önlü tamamlıq. Sadəcə xəstələr keçirilərsiz qarşıya. Və burada looks indiki zamandırsa, indiki zamandırsa. Əmizar axtaracağım. Görə D-də yoxdur, Y-də yoxdur. Ya A-dır, ya da C-dir. Xəstələrin qayğısına qalınır. A var, xəstələrin qayğısına yaxşı qalınır. C-yə bax, xəstələrin qayğısına qalınır. Burada by is a nurse olardı. Tibb bacısı tərəfindən olardı. Tibb bacısı müqtadəm də axı. Tibb bacısı xəstələrin qayğısına qalır. Deyəm, xəstələrin qayğısına qalınır tibb bacısı tərəfindən. Burada by olmaq üçün yanlışdır. Doğru cavab qalır A variant. Sonra 23-ə baxaq. Orada bir şey baxım, görmək edəsiniz. Tamam, bu sualları biraz baxa, biraz da baxa. 5-6 nədə baxa, sonra keçək yeni tip suallar. Biraz suallar desin, çoxdur. Baxıram, deyək, kim gətirib, ya da atıb da, sürü atıb. Deyək, kim atıb oyuncaqları? Tamamlığımız nədir? Oyuncaqlardır. Z toys, oyuncaqlar. Bitmiş zaman adı nə olacaq? Has been thrown. Belə bir şey axtıyacaqdan. Və buradan da sual verdiyim üçün nəyi keçirəcəm qarşıya? Has-i keçirəcəm qarşıya. Has-i də keçirəcək qarşıya. Hansı variant edəcək? Has the toys been thrown. Belə bir variant axtıracaq. O da hansı variantda var? Buralarda yoxdur. Has yox, sorry, bu arada onu düzəldim. Oyuncaqlar have olmalıdır, onu da düzəldək. Çünki oyuncaqlar cəm variant, cəmdir. A-da yoxdur, B-də də belə bir şey yoxdur, C-də həz yazıb olmaz, D-də ola bilər, Y-də burada bin yoxdur, elə cavab nə variantıdır? D variantıdır ki, kim oyuncaqları deyə atıb, oyuncaqlar kim tərəfindən daha doğrusu atılıb, doğru cavab olacaq D variantı. Bir-iki nədə buna baxaq, sonra yeni tip sual açdı. Məsələn, 24-cü suala baxaq, deyək ki, o mənim bacım qızına biologiya öyrədəcək. Yaxşı, burada tamamımız nədir? Mənim bacım qız. Əsələn, biologiyanı da çevirə bilərik bu arada. Yəni, iki dənə tamamlıq var. Birinci bacım qızını çevirə görə alınır, yoxsa alınmır. My niece will be taught. Bacım qızına öyrədəsin. Nə öyrədəsə? Biologiya. Kim tərəfindən? By him. Onun tərəfindən. Yaxşı. İndi görə belə bir variant var. Əslində var. Deyə görəsən, ye variantı deyə var. By him bir dənə yazmayıblar. Bacıma biologiya öyrədiləcək. Bacım qızına da olsun. Doğru cavabımız 7. Belə. Sonra növbəti. Suala baxa 25. Bir dənə də baxa buna və ya dair bəstir məncə. Deyək ki, kim toplayıb qədim qəpikləri? Tamamlığı sədir burada qədim qəpiklər. Gətirirsən yazısını qarşıya. Ancient coins. Qədim qəpiklər. Collect-sə indiki zamanda nə olacaq? Are collected. Qədim qəpiklər toplanılır. Burada da are nəyiz? Siləcəm, keçirəcəm qarşıya. Və olacaq are ancient coins collected. Belə bir variant axtaracaq. Daha hansı variantı var? Belə deyəsən, ye variantı var. Bax, birinci, A-da yoxdur. Are keçməliydi qarşıya. B-də is yazıb, C-də has yazıb. R-nə kollektin arasında qəpiklər olardı. Yanlışdır. Doğru cavab nədir? Y variantı. Qədim qəpiklər. Kim tərəfindən deyil yığılır? Doğru cavabımız Y. İndi gəldik növbəti sual. Hər halda bu qədər bəsdir. Eyni suallardır. Dəyişmir. Yəni, eyni sual tiplərdir. Keçək. Yəni, arada nə sözcək? Yəni, bu suala baxaq. Bu sualdır. Maralı sual. Sizə cavabı nədir bu sual? Sizdən soruşum. Bu sualın cavabı nədir?
Tahta yazabilirsin. Ancak tahta yazabilirsin. Ay, cevap burada D variantı. Ama bazıları A değil ama cevap D variantı. Bilen bir şey diyeyim yani. Bakın, şart ne demekdir? Örtmek. Şartın bütün formaları indi. Şart, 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 eyni olur. Yaş eyni ise, eğer bu indiki zamanda olsaydı, who shuts olardı. Who shuts olur. Kim pencereni örtür? Demek ki bu onda indiki zamanda değil, hansı zamanda, keçmiş zamandadır. Örtdü kimi. Kim pencereni örtdü kimi tercüme edeceğim. Məhz ona görə, məhz ona görə. Mən zamanı orada indiki zaman yox, keçmiş zamanda götürəcəm. O da hansı variantda var? D variantda var ki, by whom was the window shut? Pəncərə kim tərəfindən örtüldü, deyəcəm. Yaxşı, belə. Doğru cavab olsa D. Bir şey unutmayın ki, əgər who-ya, əgər mübtədiyə who ilə, what ilə, which of ilə sual verirsinizsə, xəbər hər zaman üçüncü şəxsin təkində işlənir. Yani, i̇ndi burada işlənməyibsə, işlənməyibsə. Demək ki, bu hansı zamanda işlənir bunda? Keçmiş zamanda işlənir. O da hər feilə aid deyil, çünki şartın bütün formaları eyni olduğu üçün mən onu keçmiş kimi götürə bilərəm. Amma başqa feilə aidiyyatı yoxdur, yaxşı. Sonra baxaq, bir də maraqlı sual çıxar qarşımıza. Belə, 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 belə. Aha, bir dən bura baxaq. Bunun nə cavabı olar sizdə? Bunu çevirin hələ görək. Tamamlığımız nədir cümləmizdə? Əvvəl onu tapın. Sonra çevirin. Bax, onlar mübtədəmdir. Danışırlar xəbərimdir. Burada zəfliyimdir harada. Nəyi danışırlar? Hansı dili? Onda mənim tamamlığı nədir? What language? Onda gətirəmirə tamamlığı what language? What language yazan uşaqdan. What language? Nöqtə. Do speak indiki zamansa onda nə olsa? Amizar, təbii ki, dil tək olsa, is olacaq. Is speak və indiki zamansa spoken. Is spoken. Here. Hansı dil burada danışır? Sual işarəsi. Bu da cavab olaraq hansı variantdır bu? E, A variantı. Hansı dil burada danışılır? Wow, wow, wow. Səhv, S yazmam. Ya, yaxşı deyil. Vəziyyət yaxşı deyil. Siz language-i götürüb yazın. Amma what language sən, what no language-i ayıra bilməzsən. Hansı dil deyilsən, hansı dil deyilsən. What no language-i ayıra bilməzsən. O bir gedir də ona görə. Ayıra bilmədiyin üçün cavab olur da olacaq ilə A variantı. Mən yazdım kimi. Hansı dil danışılır burada? Yaxşı, baxaq sonra. Yaxşı. Yox, baxın, keçirəm yəsin. Prosta arada bax, maraqlı suallar var, sana baxın. Dəqiqə, tələsməyin. Sözü keçdi növbəti sual tiplərinə. İndi bu biraz həm zamanla, həm də passive voice-un sintezi, yəni qarışımıdır. İndi sizcə bu sualın cavabı nə olar? Düzdür. Cavab burada Y variantıdır. Deyil. Y variantı deyil. Deyil uşaqlar. Y variantı deyil. Ay, sağ ol. C variantıdır. Cavab C variantı. Aha, burada baxırsan ki, bu suallarda biraz məntiq işlətmək lazımdır. De, Agatha Christie tərəfindən yazılmış kitablar oxuyar yoxsa oxunar. Yəni, kitab oxuyar yoxsa oxunar. Yani kitab oxumaz da, yani insan oxuyar. Demek ki, oxunar deyirəmsə, məcnunov lazımdır. Bizə də məcnunov lazımsa, to be verb-ü çaxdı lazım. Gör, to be verb-ü hansı variantdalar? Be verb-ü C-də var, bir də Y-də var. Çox bitti. Qalan vərəkdə silin geçsin, qalan vərəkdə işimizə yaramaz. Və burada da baxırsan ki, kitablar necə isimdir? Cəm isimdir, düzdür mü? Cəm isimdir, sonra da was yerinə were olardı. Bu da yetdi. Cavabımız onda hazırdır. Hansı variantdır cavab? Are read with interest. Böyük maraqla neynir, oxunur.
Sonra növbəti 52-yə baxaq. Doğru cavabımız D variantıdır. Uşaqlar D dərbən. Yəni yaxşı belə baxaq. Birinci, ikinci tərəfdən başlayaq istəyirsə. Lug is yük. Yük paketləməz paketlənir. Was packed, was packed, was packed, were packed, had been packed. Hamısı məçhul növdür. Bax bunların hamısı məçhul növdür. Yəni bunların hamısını yaza bilərsiniz. Problem yoxdur. Amma ki burada baxsan lug is yük necə isimdir? Sayılmayan isimdir. Sonra da mən bura Hör deməzsiniz, was deyərsən. Çünki salimiyyəsimizdə xəbəri təkdəşdən. Hör olmaz, was olmaz. Bu getdi. İndi gəldik, növbəti baxacağımız detal nədir? Növbəti baxacağımız burada before-dur. Zaman budaq cümləsidir. Və zaman budaq cümləsində biz də bilirik ki, budaq cümlə tərəfdə, yəni nə gələcək, nə də bitmiş zamanlar işləmiz. Keçən də belə deyək. Onda mən burada Y variantıdır. Görürsən. Burada Y variantıda məhz buna görə istəyirəm ki, onda had been fact-də getdi. Budaq cümləyə bitmiş zaman yazmaram. Qaldı nəydi? 3 dənə variantımız qalır. Və burada indi bax, birinci tərəfi biraz təhlil eləmək lazımdır ki, görəsiniz. Bax, deyir ki, Kate yeməyi neyini yer? Bişirər. Kate hərəkəti görəndir. Yemək hərəkətin üzərində görüləndir. Yəni, Kate yeməyi bişirirsə, bu aktivdir də. Yəni, bəziləri burada belə bir cavablar deyir. A deyir, had been cooked. Kate-i bişiriblər yemək. Yəni, B deyənlər var ki, Kate bişirildi yemək. Yəni, Kate yeməyi bişirdi deyərsən. Yəni, burada yemək olsaydı müftadım, o da məhçul növ deyərdim. Amma burada Kate-i bişirmirik. Ona görə məhçul növ variantları silirəm. Aynla B getdi. Doğru cavabımız nə variant qalır? D variantı. Had cook qalır. Məlum növ götürürüm. Kate yeməyi bişirmişdi. Nədən öncə? Yük paketlənmədən öncə yeməyi bişirmişdi. Doğru cavab D variantı. Sarı növəti. Əslində, hə, bunun cavabı məncə hazırdır. Cavabı nə olacaq burada? D variantı. D, D, C ola bilməz. C ola bilməz. D variantıdır burada cavab. Bura baxın, ikinci tərəfdən tuta bilərsiniz. Kağız Çində. Kağız ixtira edər, yoxsa ixtira olunar? Kağız əlbəttə ki, ixtira olunar. Onda məhsul növ lazım ikinci tərəf. Bir verb çaxdırsın. A-da yoxdur, B-də də yoxdur, C-də də yoxdur bir verbus. D ilə Y-də var. Amma kağızın ixtira olması indi baş verən hadisə deyil. Axı, biraz məntiqlə düşün. Yəni, is invented deməyiz, məntiqsiz deyə. Nə deyəcəm? Was invented deyəcəm. Burada da birinci tərəfdə də nə olacaq? Deyir ki, do you know? Do you know? Bilirsənmi ki, kağız Çində ixtira edilib? Kağızın Çində ixtira edilib deyə bilirsənmi? Doğru cavab deyil. Sonra növbəti suala baxaq. 54. Hə, 54 asan bir şey sualda artıq. Flavəs, güllər satar yoxsa satdılar? Əlbəttə satdılar. O zaman burada məlum növlərin hamısını silirəm. Bizə məhsul növ lazımdır. Yəni, bizə bir verbüs lazımdır. Bir verbüsdə iki dənə variantlar var. Seyədət deyədə. Və güllər də cəm olduğu üçün mən nəyə götürəcəm? Arı götürəcəm. İz olmayacaq. Arı sov. Güllər satılır mağazada və kütələrdə. Doğru cavab B. Əstəxilir. Doğru cavab C. Sonra gəldik. 55-ə baxaq. Nə olar bu sualın cavabı? 55. Aha, B. Düz. Bax, burada fikir versəniz, bax, diqqət edin. Xalça yazıb da, müptələm nədir? Xalçadır.
Xalça təmizləyir, yoxsa təmizlənir? Təmizlənir. O zaman məçunov lazım. Bizə be verbs lazım. Və burada has been cleaned olardı. Burada have been cleaned olardı. Burada had been cleaned olardı. Yoxdur yani. Binləri yoxdur. Getdi. Ya bed ya da dedi. Burada xalça da tək olduğu üçün were deyəsi deyirsən. Nə deyirsən? Was deyirsən. Was the carpet cleaned by olur ki. Xalça kim tərəfindən təmizləndi? Orada B. Sonra keçdi növbəti. Soru 56. Düzdür, cavab G variantıdır. Burada bak, ikinci tərəfdə yazıb ki, bu şəkil, yenə şəkil çəkməz çəkilər, məçunov axtaracağım. C variantı məçunov deyil, D variantı məçunov deyil, qalan variantlar qalsın. Və buradan sonra nəyə diqqət edə bilərəm? Burada when yazıb da zaman budaq cümləsi, düzdür mü? Onda sağı ilə soluna diqqət edəsən. B variantı was keçmiş, are indiki. Keçmiş ilə indiki ola bilər mi? Olmaz. Bu variant getdi. A ilə Y variantı qalır. You ilə was olar, yoxsa you ilə were işlə. How old was you, yoxsa how old were you deyərsən? Əlbəttə ki, were you deyərsən. Bunda cavab burada nə variantı qalır? Y variantımız qalır. Yaşı, how old were you? Sizin də indiki yaşınız var idi. Bu şəkildə was painted çəkiləndə. Sonra növbət sual baxa. Ha, burada da yine ha, burada biraz maralı bir sualdır. Bir dənə diqqətlə baxın. Yaş bu sualda bir detal var. Xüsusən bunu diqqət edin. Hər kəs qulaq asada bilər. Baxın, hər kəs qulaq asada bilər. Hər kəsə qulaq asıla da bilər. Demək onda burada məlum da ola bilər, məçhul da ola bilər. Lakin burada fikir versən, əgər hər kəs qulaq asır desən, burada to-dan sonra gələk nə olardı? Həmin qulaq asdıqları şəxs ya da obyekt ya da şey olardı. Məsələn deyirəm ki, everybody listens to the music. Musiqə qulaq asır. Hər kəs musiqə qulaq asır. Belə bir cümlə olsun. Hər kəs musiqə qulaq asır. Belə bir cümlə olsun. İndi mən burada fikir versək, listen to-dan sonra nə yazın? Musiqə yazın. İndi musiqi olmasın, hər kəs tutaq ki, müəllimə qulaq asır, tutaq ki, teacher deyə satır. Musiqi olmasın, şəxs olar, şəxs də ola bilər. İndi onda bax, bu cümləyə baxsam, məlum növdə bu cümləni düşünsəm, hər kəs qulaq asır to-dan sonra gərək onda qulaq asdır şey ya da şəxs olan böyük diqqətlə. Amma baxıram ki, yoxdursa, demək ki, böyük ehtimal ki, burada biz neyiniblər, məhsun da və çeviriblər. Tutaq ki, bax, belə bir cümlə xəyal edin, belə bir cümlə olsun. Tutaq ki, the manager listens, burada hansı zaman idi, bir dən baxaq, keçmiş, hə? Listen to everybody. Manager hər kəsə qulaq asdı. Belə bir cümlə düşünün, xəyal edin. Manager hər kəsə qulaq asdı. Böyük diqqətlə, with great attention da yazmıram, bir vaxt getməsin. Orada indi everybody-nin çevrim məsulunu var. Everybody was listened to, hər kəsə qulaq asıldı, by the manager, manager tərəfindən. Sadəcə burada manager tərəfindən hissəsini yazmayıblar buradan. Yəni, onu özümüzdən aslında yazı da bilərik, yazmaya da bilərik. İndi orada by the manager hissəsini siləcəyik. By the manager hissəsini silə bilərəm, silirəm. Nə qalır? Everybody was listened to. Hər kəsə qulaq asıldı. Təbii ki, biz məhsul növə çevirəndə tamamlığı keçirdirik. Amma o tamamlığın qarşısındakı sözünün
əsla silmir ya. Əgər söz önlü tamamlıqdırsa, o tamamlığın qarşısındakı söz önlü əsla silmir. Tamam mı? O söz önlü yerində qalır. Option görə belə bir variant harda var. A variantında ilə var. Yəni burada nədən tutacaqdır? Hər kəs qulaq asdı, tutdan sonra gələ qulaq asdı şəxs ya da əşya olardı. Yoxdursa onda hər kəsə qulaq asıldı deyəcəm. Məcun növ axtaracağım, məlum növlərini hamısını silirəm. Ya ad ya da bedi, everybody törəmə əvəzi olduğu üçün onun xəbəri nədə işləyəcək? Təkdə işləyəcək. O zaman doğru cavabımız olacaq nə? A variantı, was listened olacaq. Növbəti sualım ha? Mushroom hələdə biri də göbələkdir. Aysan. Göbələk toplayır, o zaman toplanlar. Toplanlar, düzdür mü? Onda mən burada məlum növdə olanları silirəm. Heç nə, bir dənə məhsul növ harcısı variantı var. D variantında var. Göbələklər deyil, toplanır. Bir verb uçaqlarız. Payızda toplanır. Yaxşı. Sonra növbət sola baxaq. Aha, düz. Burada yazır köhnə məktublar. Yaxşı. Məktub saxlayır, yoxsa saxlanlar, saxlanlar. O zaman mən burada məlum variantların hamısını silsəm, B ilə D qalır. Məktublar da cəm olduğu üçün was demərəm, were kept deyərəm. Doğru cavab nədir? B variantı. Are kept. Artıq tutdu söhbət. Ümumiyyətlə bu isə zaman testlərində çox sizin işinizə yarayacaq. Yəni məlum məcnun növ söhbətinə diqqət eləmək. Sonra 60-a baxar. Az qaldı. Növbəti suala keçəcəm. Burada yazı a lot of money. Çoxlu pul. Mağazadan nə inədi? Oğurlamaz, oğurlanlar. Yəni pul oğurlamazı, oğurlanlar. Məcnun növ lazımdır. Yenə bax, məlum növləri silsən. Getdi. B, C qalır. Burada nə pul sayılmayasınızsa, were deyəsiz, deyəsiz, nə deyəsiz, was deyəcəksiniz, was stolen. Oğurlandı. Be were bıçaq lazım. Yəni qısaca. Yəni, bildiyiniz bir bölgüs axtarmamız lazım idi burada. Yaxşı, növbəti. Hə, bax, bu maraqlı bir sualdır. Məsələn, o həmişə gülür də deyə bilərsiniz. Ona həmişə gülünür də deyə bilərsiniz. İndi siz də hansıdır? O həmişə gülür də olar, o gülür də olar, ona gülünür də olar. Sizdə hansıdır orada? Gülünürdü, bəli. Niyə? Çünki buradakı ətə görə. Məsələn, o həmişə güldü ət. Ət deyirəmsə, ətdən sonra gələn nə olsun orada? Həmən şəxs olsun, yəni güldüyü şəxs olsun. Çürkdüz mü? Yəni, güldüyü gələk şəxsi mən orada qeydir. O da belə bir şeydir. Məsələn, normalda laf nə ilə işləmir? Uşaq, laf ətlə işləmir. Laugh at somebody or something. Nəyəsə ya da kiməsə gülmək. Bir laf oxşar ifadələr var. Bunlar da shout ətdi, laugh ətdi. Ən birincisi look ətdən başlayır. Look ət nədir? Kiməsə baxmaq. Kiməsə ya da nəyəsə baxmaq. Buna yazmayaq eyni şey hər də vaxt kəndisi. Look ət kiməsə ya da nəyəsə baxmaq. Sonra stare. O da məsələn gözünü zilləyərək baxmaq deməkdir. Və yaxud da laugh at kiməsə gülməkdir. Sonra shout at kiməsə qışqırmaq deməkdir. Və s. Və s. Yell at o da qışqırmaq deməkdir. Və s. Bunların hamısının söz önlü bölməsində söz önlüyə dair siyahı atmışdım. O siyahın içində qeyd eləmişdim. Bax, oradan öyrənməliydiniz bugünə kimi. Söz önlü siyahısında bax. Glaze at və smile at və s. Burada da daha geniş yazmışam. Baxın, gaze at. Baxın, burada. Kiməsə baxmaq. Look at nə evi sinonimdir. Gələk look at-i birinci yazar. Nəysə, kiməsə baxmaq. Glance at, kiməsə baxmaq. Stare at, kiməsə gözünü zilləyib baxmaq. Laugh at, kiməsə gülmək. Smile at, kiməsə gülmək. Mock at, kiməsə ələ salmaq. Shout at, kiməsə qışqırmaq. Yell at, kiməsə bağırmaq, qışqırmaq anlamda işlənir.
Belə. Burada əslində bu ifadələrdə fikir verirsən, hamısı üz ifadələrimizdir. Kiməsə baxmaq, kiməsə gülümsəmək, kiməsə gülmək, kiməsə qışqırmaq. Bunlar hamısı üz ifadələrimizdir. Demək ki, look at-dan yadda sayın, look at kiməsə baxmaqdır. O bizim üz ifadəmizdir. At-lə işlənildiyi kimi. Digər üz ifadələrimiz isə nə ilə işlənəcəm? At-lə işlənəcəm. Belə yadda saxlaya bilərsiniz. Burada davam edin. Burada ki, o kiməsə güldü deyirəmsə, güldü deyirəmsə. Yəni burada güldüyü şəxs olardı. Bax, bu boşluqda şəxs olardı. O da həmin şəxs yoxsa, o da belə çıxır ki, onun özünə gülünüb. Məcnun növdə yazmaq lazımdır. Məcnun növdə hansı variantı da var? Məlumları silsək, heç nə. Bir dənə A variantı var ki, he was laughed at. Ona həmişə gülünür. Nəyinə görə gülünür? Eqaisiyinə görə həmişə gülünür. Doğru cavab olacaq. A variantı. Sonra gəldi 62-yə baxaq. Maraqlı bir cümlədir həqiqətən. O, yəni insan kim ki heç vaxt daha ki belə deyək də hörmət etmir, heç vaxtda hörmət almır. Hörmət qarşılığında hörmət almır. Belə bir cümlə demək istəyirlər burada. Yəni hörmət etməyən insana hörmət edilmir. Belə bir şeydir. Onda bu birinci budaq cümlədə məlum növ yazım, amma ikinci tərəfdə isə məcnun növ yazsam. İkinci tərəfdəki məcnun növ görə hansı variantı var? Qalan bütün variantlar da var. Is respected, is respected. Bax, burada da var, burada da var, be verbs. Burada da hörmət edilməyəcək gələcək zamanda da var. Was respected, keçmiş zamanda da var. Amma burada indi baxıram ki, birinci tərəfdə basa he, burada üçüncü şəxsin təkidir, düzmü? O da bura respect yox, nə olardı burada? Respects olardı. Sonra burada have yox, nə olardı? Has olardı. Respect yox, burada nə olardı? Onda respects olardı. O zaman bu variantlar hamısı geçsə, çünki burada he-nin xəbəri tək olacağına görə. Getsə bir dənə variant qalır əlimizdə. O da hansı variant qalır? C variant qalır ki, he who never respects, o, yəni kim ki hörmət etmir, is never respected, heç vaxtda hörmət qazanmır. Yəni heç vaxtda hörmət edilmir ona. Doğru cavab C. Sonra burada baxsa eyni tip sualdır. Onun qəribə davranışına, burada at var amma atdan sonra şəxs yoxsa demək ki, onun qəribə davranışına gülündü deyəcəm. Və o güldü deməyəcəm. Onda məlum növləri silsək buradan. S ilə D variantı qalır. Prosta şiyə də burada həv deyəsi deyilsə, şi ilə burada nə işlənəcək? Həz işlənəcək. Doğru cavab olacaq D variantı. Was laughed. Ona deyək gülündü qəribə davranışına. Davam edək. Sonra 64. Bu arada hələ bitirməmişəm dərsi. Dərsi saat 1-də bitirəcəm. Çayızı qoyun yanınıza, oturun. Belə bir şey. Deyir ki, pəncərənin şüşəsi keçən həftə nə oldu? Sındı. İndi burada xəbər nəyə uzlaşır? Şüşə ilə uzlaşır. Ofun qarşısındakı. Tək desə onda were deməzsən, have deməzsən. Sonra keçən həftə deyirsən, onda is deməzsən, will deməzsən. Doğru cavab olsa nə? Was broke. Daha olsa ben. Az qal. Bu suallar da bitsin. Yeni suallara keçəcəm. Səbəb o. Az qal. İndi bura bax. Neçə qoyun? Qoyun almaz birinizi alınar. Burada hamini şibdə deyəmsə qoyunlar onda cəmdə işlənib bu arada. Onda mən bura voz yazmaram. Həz yazmaram. Yəni burada həv olardı əlbəttə ki. Aynən C qalsın. Burada da qoyun almaz alınar, onda həbbin boğut olan variantı götürəcəm. Doğru cavab olsa onda A variantı. Sonra növbəti. Belə. İki uşaq medal aldı cəsurluğuna görə. Biraz balazlaşdırım bir dəqiqə. Xilas etmə işinə cəlb olunan iki dənə uşaq ya da xilas etmə işində iştirak edən iki uşaq cəsarətinə görə medalla mükafatlandırıldı.
O zaman belə deyək də, iki uşağa mükafat verildi deyəcəm. Medallar mükafatlandırıldı. Onda mən burada nə axtaracağam? Məhsul növünü axtaracağam. Məlum növü buradan silin geçsin. S getdi, B getdi. Və uşaqlar, iki dənə uşaq deyirəm, sonra cəm olsun, has yox, have olardı. O zaman was yox, were olardı. Doğru cavab nə olsa? D variantı yazar ki. İki uşağa were awarded. Təqdim edildi, medal təqdim edildi cəsarətinə görə. Doğru cavab D. Yədə 67. Baxın burada. Aha. Doğru doğru cavab deyir burada A variantıdır. İndi baxaq var. Burada bir fonu görürsünüz, zaman budağı cümləsidir. Budağı cümləni nə işlətməli idi? Bitmiş zaman. Onda B-ni, S-ni, bir də nə D-yeni sildim, bir də nə işlənməz? Gələcək zamanla işlənməz. Onda cavab çıxırdı əslində. Baxın burada. Bu zaman budağı cümləsi deyil, before. Budağı cümlə nə işləməz? Bitmiş zamanlar, bir də gələcək zamanlar. Sildim bitmiş zamanlar, gələcək sildim, cavab variantı. Burada deyir ki, for, həm də for varsa, burada davam edici olsun, bitmiş davam edici. He had been working. Deyir ki, o illərdir ki, işləyirdi. Nədən öncə? Nəhayət ki, vəzifəsi yüksəldilmədən öncə illərdir ki, işləyirdi. Doğru cavab A variantı. Növbəti. Yaxşı, burada deyir ki, production istehsal. İstehsal. Aha, deyir ki, işçilər söz verdilər ki, istehsalı artıracaqlarına söz verdilər. Belə bir şey, belə bir cümləmiz var. Burada əslində başqa bir şeyini istəyirəmişdim bu sualı. Promise, söz verdilər hansı zamandadır? Keçmiş zamandadır. Tamamlıq bu da olsun. Nəyə söz verdilər? Bu mötəzi aldığım cümləyə söz verdilər. Yəni burada promise keçmiş zamansa sağ tərəfdə nəyə çevirir avtomatik? Bəli, keçmişə çevirir. Keçmişə çevirir, sonra da have had olardı, will would olardı, will would olardı. D ilə Y qalır. Production-da istehsalat da tək olduğu üçün were yox, was olardı. Doğru cavab nə qalır? D var, would be increased. İstər söz verdilər ki, istehsalı artıracaqlarına söz verdilər. May-ın sonuna, may-a qədər ki, may-a qədər. Xoşum, doğru cavab D. Sonra 69-a baxaq. 4-5 dənə sual qaldı. Burada bitirib, sonra yeni tip suallara keçin. Burada məsələn, zaman budaq cümləsi kimi işləyə bilərsiniz bu suallar. Budaq cümləyə nə işləməz? Gələcək və bitmiş zamanda. Burada gələcəyi sildim, bitmişləri də sildim. Həm də indiki ilə burada keçmiş uzlaşmaz. Keçin, bu variantlar getdi. Qaldı B, D, Y variantlar. İndi burada da baxıram, görək nə olacaq burada. Deyir ki, when we into the room, biz otağa daxil olanda, bütün qonaqlar, bir-birlərinə nə olurdu? Təqdim edildi. Bir-birlərinə təqdim etdi desəm, o da nəyi təqdim etdi? Gələk burada tamamlığımız olsun. O da təqdim etdi desəm, bir-birlərinə nəyi? O, onda məlum növü götürə bilmərəm. Deyiləndi, yedə getdi. Nə olacaq? Onda məhsul növü da hansı variantı? B variantı var ki. Biz otağa daxil olanda bütün qonaqlar bir-birlərinə təqdim edilmişdilər. Yəni, bir-birlərinə təqdim edilmişdilər. Yəni, biri bir-birinə özlərini təqdim edilmişdilər. Doğru cavab olsa B. Düzdür.
Sonra 70'e bura son 6 sual. Aha, burada dedi yine bak listenin to'su var burada. To'dan sonra yani danışılan şəxs yoxdursa, demək məhsul növdə olmalıdır. Speaker yani müxbir qulaq asırdı, amma kimə qulaq asırdı yoxdunda qulaq asılırdı deyəcəm. Məlum növləri seçsəm C ilə D variantı qalır. Speaker də təkcə burada have been yox, has been olardı. Doğru cavabımız nə olur burada? Was listen. Sonra 71. Burada da söhbət nədən? Grapes, üzümdən gelir, düzdür mü? Üzüm yığmaz, yığlar. Onda məhsul, be verb-ü çaxtır. A-nı beni sildim, çünki be verb-ü çox getdi. Qalan variantlar qalsın. İndi ikinci tərəfə baxaq. İkinci tərəf. Lakin onlar hələ də təzədirlər. Üzümlər payızda yığılıb, lakin onlar still hələ də təzədirlər. O da təzə deyillər məntiqsiz çıxır. Həm də burada bu cür D variantından birinci başlayıq. Birincisi, üzümlər payızda yığılacaq, lakin onlar hələ də təzədir. Yığılacaq hələ də təzə. Yığılmamış nə təzə köhnə ola bilər ki? Yəni, məntiqsiz cümlədir. Sonra Y variantı yazır. S ilə Y variantı qalır. S-də deyir ki, üzümlər payızda yığılıb, lakin onlar hələ də təzədir. Burada bir şey var. Biz yazıda yazısa belə bir şey demişdik ki, at, on, in ilə başlayan dəqiq zaman zərfləri bitmişlərlə işlənməz. Xüsusən indiki bitmişlə işlənməz. Sırf ona görə mən burada C variantını götürəmizdim. Çünki dəqiq zaman zərfi var burada. Ama əvvəzində nə deyirsən? Keçmiş götürə bilərəm, götürəm. Üzümlər payızda yığıldı, were picked. But they are still quite fresh. Lakin onlar hələ də, yəni indi hal-hazırda hələ də təzədir, hələ də təzədir. Doğru cavab olsa Y var. Sonra 72-yə baxaq. Burada söhbət faktdan gedir. Fakt bilməz bilinər. O zaman məhsul növ olmalıdır. Be verbs görək harada var. Üstünə variantda var. Faktda tək olsun. Were yox, was olar. Are yox, is olar. O da bir dənə tək xəbər orada hansıdır? Has been. Deyir ki, fakt illərdir ki, bilinir. Doğru cavab al. Sonra gəldi 73-ə baxa, son 3 dənə sual qaldı burdan. Relation, əlaqə münasibət, hansı ki onlar arasında qurulub. Onlar arasında qurulan əlaqə münasibət, belə bir cümləmiz budur. Sadəcə göründüyü kimi deyil, belə bir cümlə, cümlənin davamıdır. Onlar arasında qurulan. Əlaqə qurdu yoxsa quruldu? Yəni düşünün, əlaqə qurdu yoxsa quruldu? Bəli, quruldu deyərəm. Onda məhsul növ lazım bizə. O da məhsul növdə D-də, Y-də var. Və burada da zaman hansı zamanda keçmişsə, onda has been-i silin geçsin. Doğru cavablarsa D variantı. Əlaqə, that had been established between them. Onlar arasında deyim, qurulan əlaqə was not as simple as it seemed. Göründüyü qədər asan deyil, sadə deyildir. Doğru cavab deyil. Sonra baxaq 74-də baxaq. Son fikirən sonunda. Yol külək tərəfindən aşırıldı. Dağıdıldı və yoxda. Baxın. Nə olur? Yol dağıdıldı yoxsa dağıdıldı? Əlbəttə ki, dağıdıldı. Yenə bizə nə lazımdır? Məhsul növ nədir? Lazımdır. Məhsul növdə baxa görə hansı variantda var? B verbs. A-da yoxdur. B-də də yoxdur. Qaldı üç növ variantı. Yolda tək olduğu üçün were yox, was olardı. Have yox, has olardı. Doğru cavab nə qalır burada? C variantı. Was wrong. Doğru cavab C. Sonra son iki sual, bir sual qalır artıq. Nə olar burada? Bilirsən mi, neçə dil İsveçrədə danışırlar? Danışır yox, danışırlar onlar.
Danışılır deyilmişsə görə hansı variant ola bilər burada? Speak yox, speak məlumdur. Spoke da olmaz, məlum növdür. Speak da olmaz, məlum növdür. Option had spoken da olmaz, məlum növdür. Bir dənə məhsulunda burada yeganə bir dənə variant var. O da hansı variantdır? Deyə var, are spoken. Bu, how many languages are spoken? Hansı, neçə dil deyil, are spoken, danışılır, harada İsveçrədir. Birinci səhvədə do you know deyirəm ki, bilirsən neçə dil İsveçrədə danış, doğru cavab deyil. Və burada da sonuncu sualımıza baxaq. Dey müzeylərdə ziyarətçilərə not to touch exhibits, eksponatlara toxunmağa icazə toxunmaları xahiş edər, yoxsa xahiş edirlər, toxunmamaları xahiş edirlər. Yəni, toxunmalarına icazə verilmir ki, ziyarətçilərdən deyək, xahiş olundu, nə xahiş olundu? Eksponatlara toxunmamaları xahiş olundu. Belə bir cümlə qoyacaq. Ziyarətçilər xahiş etdilərsə, o da kimdən xahiş etdi? Burada şəxs yoxdur. O, belə sadəcə, ziyarətçilərin özündən xahiş olundu. Məhçün növə axtaracaq. A məlumdur, Y məlumdur, S də məlumdur. D-də R bin deyə bir şey yoxdur. Nə bin var? Have been var, has been var, had been var, were been, were was been, belə bir şeyler yoxdur. O cavab nədir burada? Are asked. Ziyarətçilərdən xahiş olundu. Not to touch, toxunmamaq, exhibitsə, yəni sərgilənən şeylərə, yəni eksponatlara toxunmamaq xahiş olundu. Doğru cavab B. Yaxşı, bunu bir dənə dayandıraq. Yaxşı, indi yeni tip sual forması nədir? Hansı cümlə məhsul növə çevrilə bilər ya da çevrilə bilməz? Bununla bağlı suallara baxaq. Bayaq dediyim kimi, yəni son illərdə qəbullarda ən çox istifadə olunan sual tipidir. Burada biraz tələbənin özündən çox şey tələb olunur. Çünki cümləni tərcümə etmək və tamamlığı tapıb tapa bilməməyi tələb olunur. Ya da feillər var ki, feilləri konkret əzbərləməlidir. Məsələn, birincisə çevrilə bilən soruşur burada. Siz də hansılar çevrilə bilər? Buyurun. Yaxşı, indi özüm istəyirəm. Birinci nümunədə baxıram ki, the first train, each qatar started, yola düşdü, səhər tezindən. Baxıram, each qatar burada müftadəmdir. Yola düşdü, cümləmizin nəyidir, xəbəridir, səhər tezindən də zəhrin. Bu cümlənin nəyi yoxdur? Tamamlığı yoxdur. Sonra tamamlığı olmayan variantlardan biri də, məsələn, dördüncü cümlədir ki, deyir ki, yağış yağdı, bilir ki, təbiət hadisələri özü baş verir, onu məhsulunu çevirə bilməzsən. İt müptadəmdir burada, yağış yağdı xəbərimdir. Heavily, ağır şəkildə yağdı, yəni çox yağdı, bu zəhliyimdir. ZD before yesterday, sırağa gün, bu da zaman zəhliyim. Burada da tamamlığı yoxdur. Amma ikidə və üçdə var mı? Var. İkidə ki, tamamımız nədir? Tony kömək etdi oğlana, kimə? To avenge his parents. Valideynlərin deyib, qisasını almaqda kömək etdi oğlana. İndi baxıram ki, kimə kömək etdi oğlana? Oğlana kömək olundu Tom tərəfindən deyə bilərəm mi? Deyərəm. Bir də üçüncü deyir ki, sənin oğlun çəkdi bu balıq qayıqlarını, yəni balıq tutma qayıqlarını deyək çəkdi keçən ay. O üçün, sənin oğlun çəkdi qayıqları. Qayıqlar çəkildi sənin oğlun tərəfindən deyə bilərəm mi? Deyərəm. Yəni, əsas olaraq tamamlığımız var mı? Var. Özdə bu tamamlıq necə tamamlıq olmalıdır? Təsirli tamamlıq. Yəni, kimi nəyi sonuna cavab verməlidir? Məsələn, Tony kömək etdi oğlana. Məsələn, indi burada indi kimə kömək edildi oğlana? Və yaxud da burada deyir ki, sənin oğlun da çəkdi qayıqları, nəyi çəkdi qayıqları? Bunlar təsirli tamamlıq olmalıdır. Belə deyir, növbəti. Gəldi ikinciyə baxaq. Burada nə olacaq?
be could. Aha, düz. Burada indi baxıram birinci cümlədə. İki işçi. Müftadəmdir. Felinto yıxıldı. Hara yaş demiyyətinin içində hara yıxıldı? Bu zəhflin. Tamamımız yoxdur. Sonra indi gəlirəm sonra bir dən dörddə yoxdur. İlk nazirlərin ilk iclası bu müftadəmdir. Took place keçirildi xəbərimdir. Bunlar ildə bu da zəhflin. Tamamımız yoxdur. Amma ikinci də varmı? Var. Deyir ki, prezident göndərib teleqramları. Nəyi? Teleqramları. Teleqramlar göndərib prezident tərəfindən deyə bilərəm. Bir də biz göndərmişik 650 dolları xeyriyə üçün bu illəri. 650 dolları göndərilib xeyriyə üçün biz tərəfindən deyə bilərəm mi? Deyərəm. Cavab olacaq 2-3. Sonra keçdik 3-cü suala baxa. Bir də güzür say. Buyurun. İndi buna da baxa. Deyir ki, hava dəyişəcək bizim ölkəmizdə tezlikdə. Burada hava bizim cümlənin mübtədəsidir, dəyişəcək xəbərimdir. Ölkəmizdə də burada nəyimdir? Zərfliyimdir. Tezlikdə də o zaman zərfliyimdir. Burada nəyim yoxdur? Tamamlığımız yoxdur. Getdi. Sonra ikinci də Blake mübtadəmdir. Arrive çatacaq xəbərimdir. Ottavaya hara bu zəfliyimdir. Gecə yarısı bu da zaman zəfliyim. Tamamlığımız yoxdur. Amma burada var mı? Var deyir ki, həkimlər yoxlayacaqlar, müayinə edəcəklər xəstəni. Xəstə müayinə olunacaq həkimlər tərəfindən deyə bilərəmmi? Deyərəm. Bir də Tottenham qələbə qolunu vurdu son 10 dəqiqədə. Qələbə qolu vuruldu Tottenham tərəfindən. Son 10 dəqiqədə deyə bilərəm. Burada tamamlıqlarımız var. Cavab 3-4. Sonra keçək növbəti suala baxaq. Amma məsələn, bu biraz nisbətən yavaş çətinləşdirmiş sual. Baxın. Sevilə bilən soruşur yenə sizə. Daha bildiniz mi? İndi özüm izləyəm. Gəlin, baxaq. Bax, burada appear görünmək deməkdir, peyda olmaq deməkdir. Bax, məcnun və işlənməyən feillərdən biridir. Cümləmizi bir ümumi təhlil etsək, oxsa deyir ki, nümayəndə heyəti, nümayəndələr görünürdü. To have no reaction in the conference. Konferansda reaksiyasız görünürdü. Yəni, burada reaksiyasız görürsünüz. Burada xəbərimdir. Harada konferansda, bu da zəhvliyimdir. Əslində, burada əpiyyət cümlənin xəbəridir. Nümayəndələr müqtadəmdir. To have no reaction, reaksiyası bu tərz hərəkət zəhvliyimdir. Reaksiyasız görünürdü. Tərz hərəkət zəhvliyimdir. Harada konferansda da bu da yeri zəhvliyimdir. Bu cümlə nə yoxdur? Tamamlıq yoxdur. Sonra ikinci cümləyə baxım. İkinci cümlədə deyir ki, direktor aşkara çıxardı. What the people had done during the history lesson. Şagirdlərin tarix dərsində nə etdiklərini direktor aşkara çıxardı. Şurası buradakı budaq cümləmiz var. Şagirdlər tarix dərsində edirdilər. Bu cümləmizin tamamlığı yoxdur. Bax, bu cümlənin tamamlığı yoxdur. Baxın, şagirdlər mübtadəmdir. Had done etmişdilər xəbərim. Tarix dərsində, bu da zəhvliyim. Bu cümlənin müftadəsi yoxdur. Amma bizim ümumi cümləmiz, əsas cümləmizə bir nəzər yetirəndə direktor burada cümlənin müftadəsidir.
reveal aşkara çıxardı xəbərimdir. Sual verin, nəyi aşkara çıxardı? Şagirdlərin tarix dərsində nə etdiyini aşkara çıxardı. Bu da bizim tamamlığımızdır. Yəni, tamamlıq bu da cümləsində. Yəni, qısaca demək istədiyim odur ki, tamamlıq bu da cümləsində. Passive voice dərsini keçərkən də biz belə bir şey demişdim ki, uşaqlar, tamamlıq budaq cümləsi varsa, budaq cümləni özünü belə məhsulunu çevirə bilərsiniz. Yəni, bu belə çevirəsin. Falan şey aşkara çıxarıldı. Şagirdlərin tarix dərsində etdikləri aşkara çıxarıldı. Yəni, bunu da belə yazdım. It was revealed. Aşkara çıxarıldı. Nə aşkara çıxarıldı? What the people's. Və bundan sonrası olduğu üçün götürəsim. Yəni, şagirdlərin dərsdə etdikləri option aşkara çıxarıldı. Belə bir cümlə quracaq. Aydın da, da indi yazmıyor vaxtımız yer. It was revealed şəklində başlayıb davam edəcəm. Sonra gəlin üçüncü cümləyə baxsa. Avropada deyək uzun müddətli göstəricilər, uzun müddətli dövr üçün olan göstəricilər have risen qalxıb, Amerika göstəricilərə nisbətən daha çox qalxıb. Ya burada have risen qalxı xəbərdir. Amerika göstəricilərinə nisbətən müqayisə aparıram. Burada rise qalxmaq fəilində məcnunə də işləməyən fəillərdən biridir. Bu da çevrilməz. Dördüncü amma çevirə bilərsinizmi? Çevirə bilərsiniz. Dörddə tanınız var. İslandiya deyir ki, təzəcə dəyişib, öz kənd təsərrüfatı su yollarını deyinəyib, təzəcə dəyişib. Həm onda yollar, prospektlər, yəni yollar dəyişilib İslandiya tərəfindən deyə bilərəm mi? Deyə bilərəm. O zaman doğru cavab çevirə bildiyim 2 ilə 4 olacaq. Cavab olacaq 2, 4, Y variantı. Görən Y yazmışdınız. Hə, B yazanlar da var, nəysə. Cavab Y variantı. Sonra növbəti suala baxaq. Tapa bilən oldu mu? Hə, indi baxıram burada deyir ki, sinifdə kimsə mübtədəm deyil, stol uğurladı xəbərim deyil, mənim sendviçimi tamam, bunu çevirərim, hiç çevirəm. Burada deyir, bazım yata bilmirdi, bazım mübtədədir, yata bilmirdi xəbər deyil, çünki o narahat idi. He mübtədən yenə narahat idi, burada xəbərim deyil, word, orada ismi xəbər gedir, sifətdir orada word. Yenə burada tamamımız yox, bunu çevirə bilməyəcəm. James müftadəmdir, incitdi, xəbərimdir, nə dizini incitdi, nə incitdi dizi, dizi incidildi, yəni dizi zədələndi, James'in dizi zədələndi özü tərəfindən, yaxşı, James'in dizinə zədə vuruldu, özü tərəfindən zədə vuruldu, belə ki, bu şəkildə çevirə bilərəm, mi çevirə bilərəm, yaxşı, sonra deyil, Tracy və Emily, hətta bunu indi onun his deyəndə hökmanda özü olsun, burada başqasının dizinə də zədə vura bilər. James onun dizini zədələdi. Onun dizi zədələndi James tərəfindən deyə bilər ki, problem yoxdur. His onu yazsaydım, burada 100% başa düşərdim ki, James'in öz dizindən söhbət. Yaxşı, dördüncüyə də baxsa, dördüncüyə deyir ki, Tracy və Emily müftadəmdir. Took part in, iştirak edəcəklər. Harada iclasda bu da zəhvliyindir. Burada tamamlığımız yoxdur. Doğru cavab çevrilə bilən sonra ki, bir nəlik olacaq, cavab yə variantı. Sonra növbəti 6-ya baxaq. 6-da burada cannot deyir. Yəni, çevrilə bilməyən deyir. Əsıl önəm deyil. Əsas çevrilə bilməyən tapın. Şərt önəm deyil. İmtihana bir 5 dənə düşür. Belə deyim də. 4 dənə düşmür, 5 dənə düşür. 5 variant düşür. Hər zaman da düşmür. Bir imtihana cəmi 2 halda düşür. Yəni, Höşman deyir ki, bu sual tipindən istifadə olunsun. İki halda qəbul oluşub, məhsul və çevrilə bilən ya da çevrilə bilməyən soruşub. Qalanlarda məhsul və dair digər sual tiplərindən istifadə olunub. Baxıram ki, həyat yoldaşım və mən deyir ki, şok keçirdik, şok yaşadıq.
və özümüzü xəyanət et, özümüzü xəyanət edilmiş kimi hiss etdik özümüzü. Baxıram ki, ay burada mübtadəmdir. Ay deyəndə gəlir həyat yoldaşım və mən burada bu mübtadəmdir. Felt hiss etdi, burada şok, şoka düşmüş kimi, xəyanətə uğramış kimi özümüzü hiss etdi. Bunlar sifət kimi işlənir, sifət kimi işlənir. Tamamlıq deyillər bunlar. Sonra burada Barbara mübtadəmdir, look görünürdü, xəbərimdir, pretty good olduqca yaxşı, hər zərkət zərfliyindir, mağazada bu da yer zərfliyindir. Burada da tamamlıq yoxdur, bunları çevirə bilməyəcəm. Amma dördüncü tamamlığımız var mı? Var, deyir ki, how many mistakes you have made in the exam? İmtihanda neçə səhv edibsən? You mübtadəmdir, edibsən xəbərimdir, imtihanda harda? Nəyi edibsən, neçə səhv edibsən? Burada sənin tamamlığın how many mistakes-dir. Neçə səhv edilib imtihanda, deyə bilərik mi? Deyə bilərik, üçüncü doğrudur. Bir də burada dörddə deyir ki, siz bu günləri yetməlisiniz. Which exercise, hansı tapşırıqları? Hansı tapşırıqlar siz tərəfindən edilməlidir, deyə bilərəm mi? Deyərəm. Yəni, üçdən dördə çevirəcəm, amma birlə ikini çevirə bilməyəcəm. Doğru cavab isə. Sonra növbəti sual baxa. Sonra növbəti 7. Doğru. Burada baxıram ki, deyir ki, dünən nümayiş etdirilmiş komediya filmi elə də sıxıcı deyildi. Wasn't really boring. Elə də sıxıcı deyildi. Burada dünən nümayiş etdirilmiş komediya filmi mübtada gedir. Sıxıcı deyildi ismi xəbərdir. Elə də sıxıcı idi. Bu isə ismi xəbərdir. Yəni, burada nə yoxdur? Tamamlı yoxdur. Mən bunu çevirə bilməyəcəm. Sonra ikinci basıda deyir ki, interview ərzində applicant ərizəçiyi gərək cavab versin bütün suallara. Aha, bütün suallara gərək cavab verilsin deyə bilərəm mi? Deyə bilərəm. Tamamlığımız var. Sonra bir də dörddə də tamamlığımız var. Deyir ki, qardaşım çox gözəl çıxış etdi. Çox gözəl çıxış edildi qardaşımdan tərəfindən deyə bilərəm mi? Deyərəm. Bir də yaxşı cavab verir məsulunda nədir? İşləmir. İşləməyən onda nə olacaq? Birindən. Sonra 8-ə baxaq. Aha, düz. İndi bax, burada deyir ki, xoşbəxt cütlük, mübtadəmdir. Ziyarət etdi, xəbərimdir. Nəyi ziyarət etdi? Hər bir kəndi Kanadada. Hər bir yaşayış məskəni. Hər bir kənd ziyarət edildi xoşbəxt cütlük tərəfindən. Deyə bilərəm mi? Deyərəm. Tamamlığımız var. Sonra ikinci yazı. Zey mübtadəmdir. Walk gəzmək, piyada yazmək bu xəbərimdir. Ofisin kənarında bu da zəhvliyimdir. Yəni, walk feyli, gəzmək feyli özümüz gəzirik. Burada tamam, məçun növə çevrilməz. Sonra happen feyli də məçun növə çevrilməz. Bu da getdi. Walk da çevrilməz. 2-3-ü çevirməyəcəm. Amma 4-ü çevirə bilərəm mi? Çevirərəm. Deyir ki, John oxudun məktubu. Məktub oxundu John tərəfindən. Deyə bilərəm mi? Deyərəm. O zaman cavab nədir? 1 ilə 4 çevirilər. Amma 2 ilə 3-ü çevirmək olmaz. Burada dörddə bilən çaşıb şey deyərsən, mən burada ərray var, o ərray budaq cümlə aiddir. Əsas mən nəyə baxıram? John oxudu məktubu, nəyi oxudu? Məktub. Hansı gedək bu sabah çatmışdı? O üçün bu sabah çatan məktub John tərəfindən oxundu deyə bilərəm, sıxıntı yoxdur. Sonra növbət. Yox, hara ziyarət olundu, olmayacaq. Çünki vizitdən sonra, vizitdən sonra gələn şey orada
zəhli yox, şey kimi işlənir, tamamlıq kimi işlənir. Məsələn, niyə tamamlıq kimi işlənir? Tutar ki, I visited my aunt. Nə deməkdir bu? Mən xalama baş çəkdim, düzdür mü? Mən xalama baş çəkdim. İndi xalamı ziyarət elədim. Sual verərək, haranı deyirsən, yoxsa kimi deyirsən? Kimi deyirsən, düzdür. Xalamı ziyarət elədim. Yəni, xalama baş çəkdim. Kimə baş çəkdim, ya da kimi ziyarət elədim. Bu, kimi deyirəm, xalamı. Tamamlıqdır, yəni cümlənin tamamlığıdır. İndi burada xala olması, məsələn, deyirəm ki, mən deviriz, mən kəndi ziyarət elədim. Yəni, kəndə baş çəkdim. Düz nəyə baş çəkdim, hara baş çəkdim ağlımıza gəlsə bilə, burada elə bir tamamlıq yerində işləndirirsin. Mən onu zəhvli kimi, yox tamamlıq kimi götürəcəm. Nəyi ziyarət elədim? Kəndi ziyarət elədim. Əslində, belə gedir, bax. Nəyi ziyarət elədim? Kəndi ziyarət elədim. Kimi ziyarət etdim? Xalamı ziyarət etdim. Nəyi ziyarət etdim? Kəndi ziyarət etdim. Onda kənd ziyarət olundu. Mən tərəfdən deyərəm. Xalama baş çəkildi. Mən tərəfdən deyə bilərəmmi? Deyərəm. Onun burada, yəni, vizitdən sonra gələn şey zəhvli yox səndimi nə kimi işlənib, tamamlıq kimi işlənib. Sonra növbəti suala baxaq. 9. Yaxşı, burada da yenə çevrilə bilməyən soruşur. Oğlanın davranışı mübtədədir, tamamilə uyğunsuz idi, bu xəbərimdir. Inappropriate, bu da sifətdir. Completely inappropriate sifətdir. Yəni, ismi xəbərdir, yəni burada şey yoxdur, tamamlı yoxdur. Sonra deyək, o yetişdirdi, portağal ağızları yetişdirdi uşaqları üçün. Portağal ağızları yetişdirilir uşaqları üçün, deyə bilərəm. O yetişdirir portağal ağızları, əkir yəni. Portağal ağızları əkilir, onun tərəfindən deyə bilərəm, deyərəm. Bir də düşmən qüvvələri kapsiyonu işğal edirlər, şəhərin əsas hissəsini işğal edirlər, şəhərin əsas hissəsi işğal olundu, düşmən qüvvələri tərəfindən deyə bilərəm. Üçüncüdə isə güclü külək müftadəmdir, blue astin xəbərimdir, tamamlıq yoxdur. Yarpaqlar müftadəmdir, yerə düşdü, burada da xəbərimdir, tamamlığımız nədir? Yoxdur. Cavab olacaq 1-3. Növbəti 10-cuya baxaq. Aha, indi buna baxa. Zey burada müftadəmdir. Sört, xidmət elədilər, verdilər. Xəbərimdir. Nəyi verdilər? Çox gözəl yemək verdilər hər kəsə. Çox gözəl yemək verildi hər kəsə onlar tərəfindən deyə bilərəmmi? Deyərəm. Biri çevirəm. İkincisi, Hyatt Regency deyir ki, gözəl lüks butik oteldir Parisdə. Bu ismi xəbərdir və to be fair tək başınadır, məhsul növə çevrilmir. Bu yetdi. Sonra deyir ki, you müftadəmdir, became friend. Sən deyir, mehriban oldun, gənc qadınla ofisdə bu şeydir, mehriban idin. Bu şey, ismi xəbərdir. Yəni, become olmaq feylidə. To be the, become-dır. Bunlar olmaq feylidir. Bunlar məsuliyyət çevrilməzlər. Çünki burada tamamlıq yoxdur. Amma dördüncü çevirə bilərəm. Who müftadəmdir, invent, ixtira etdi xəbərimdir. İlk praktiki telefonu kim ixtira etdi? İlk telefon kim tərəfindən ixtira oldu deyə bilərəm mi? Deyərəm. Doğru cavab olsa 1 və 4 çevrilir, amma çevrilə bilmir soruşsa 2 ilə 3 olacaq. Təbii ki, o da D variantı olacaq. Yaxşı mı? Bu arada bir şey də bir dənə vurğulayım. Bu cümlələri tərcümə etməklə yanaşı. Təbii ki, burada passive voice çevrilə bilən, çevrilə bilməyən feilləri burada qeyd eləmişəm. Burada.
slide'da var. O fiilləri oxusanız da biz avantaj qazanırız. Məsələn, to be, bax, burada qeyd etmişim. Heç başını to be məcnubə çevrilməz. Become da onlardan biridir, məsələn, məcnubə çevrilməz. So, heçsən, bu getdi. Çevrilmə 2-3. Gəldi 11-ə baxaq. Burada baxıram birinci də he mübtədəmdir, dictated dedi, xəbərimdir, nəyi dedi, danışdı, hekayəni. Hekayə danışıldı onun tərəfindən, deyərəm, biri çevirdi. Bir də nəyi çevirəm, o dörddəki, bəzi ölkələr mübtədəmdir, həzm etdilər, yaratdılar. Nə yaratdılar? İnkişaf yaratdılar. İnkişaf edil, inkişaf yaradıldı, inkişaf tərəqqi yaradıldı, bəzi ölkələr tərəfindən deyə bilərəm. O zaman şeydir, 1 ilə 4-ü çevirə biləcəm. Amma da 2 ilə 3-ü çevirmişəm. Zeri zeradır, məcnubə işlənməyəcək o heç. Qar yağmadı, məcnubda işlənməyəcək. Daha bu. Hansı variant E var. Aha, doğru. Aferin. İndi 12-yə baxaq. Burada da that was bu işarə əvəzidir. Yəni bu məcnubə işlənməz heç bir şey. Sonra onlar ikinci ola bilər. Onlar müzakirə etdilər nəyi? Üstünlükləri, yeni texnologiyanın üstünlükləri. Üstünlüklər müzakirə edildi onlar tərəfindən deyərəm. Sonra üçüncü də menecer mübtədəmdir. Luxuru nəzərdən keçirir xəbərimdir. Nəyi? Online cavabları nəzərdən keçirdi. Online cavabları nəzərdən keçirdi. Direkt menedjer tərəfindən deyərəm. 2 ilə 3-ü çevirdim. 4-cü də 4-cüyə gəldikdə isə deyək ki, görüş keçiriləcək 2 həftə içində baş tutacaq. Görüş mübtədəm baş tutacaq xəbərim 2 həftə içində. Bu da zəfliyim. Tamamlığımız nədir? Yoxdur burada. Və gəldik 5-ci variantə baxaq. 5-ci variantda deyək, ötən həftə biz görüşdük, ən vacib müştərilərlə görüşdük. We mübtədəmdir, görüşdük, xəbərimdir. Əksər vacib müştərilərlə görüşdük. Burada tamamlığımızdır. Tamamlığımızdır. Əksər vacib müştərilərlə görüşüldü. Biz tərəfdən deyə bilərimmi? Deyərəm. O da 5-i də çevirə biləcəm. Çevrilə bilməyən soruşursa 1 ilə 4-dür. Çevrilə bilən soruşursa da 2, 3, 5 götürərdim. Doğru cavab Y variantı. Yəqin, hə, düz yazıb. Aferin sizə. 13-cü suala baxaq. Yaxşı, belə. İndi bunu da izah edək. D variant. Merlin mübtədəmdir, hiss edir, xəbərimdir. Powerful enough. Kifayət qədər güclü hiss edir. Tərz hərəkət zərfliyimdir. Bugün hiss edir, zaman zərfliyimdir. Burada xəbər, tamamlıq yoxdur. Sonra ikinci də amma tamamlıq var mı? Var. Which goods? Deyir ki, zavod hansı məhsulları istəyirsəyir? Və burada köməkçi feil. Zavod mübtədəm. Manufacture isə əsas verilimdir. Zavod mübtədə hansı məhsullar isə tamamlanır, hansı məhsullar istehsal olunur zavod tərəfindən deyə bilər. İkini çevirdim. Üstə deyir ki, onlar dəstəkləyirlər kimi bu hesabatı, bu, daha sonra nəyi təsdiq, bu hesabatı, bu hesabat dəstəklənir onlar tərəfindən deyərəmmi, deyərəm. Sonra 5-də deyir ki, balaca oğlan mübtədəmdir, tutdu, nəyi tutdu, böyük bir balıq tutdu, tamamlığın var mı, var. Böyük balıq tutuldu oğlan tərəfindən, deyərəmmi, deyərəm. Amma dördüncü tamamlı yoxdur. Quşlar mübtədəmdir. Were flying, uçurlar xəbərimdir. Cənubda, cənuba uçurlar.
Hara uçurlar, nə zaman uçurlar, qışda uçurlar, burada da tamamlıq yoxdur. Bunlar isə həftin 1 ilə 4-ü çevirə bilməyiz. Doğru cavab D. İndi gəldik son 2 dənə sual, buna da baxaq. Qış oyunları deyə populyardır bu. Burada ismi xəbərdir bu. Yəni to be deyə to be çevrilməz. Sonra kanal müftadəmdir. Ayırır Liparini Volkona adasından ayırır. Nəyi ayırır Liparini? Lipar ayrılır Volkan adasından kanal tərəfindən deyərəmmi? Deyərəm bunu çevirəm. Sonra deyim kim qazandı dünya kubokunu? Kim müftadəmdir qazandı xəbərimdir. Dünya kuboku isə nəyimdir? Tamamlığım. 3 dəfə deyir öz komandası ilə. Yaxşı, burada nəyi qazandı? Dünya kubu. Dünya kubu qazanıldı. Kim tərəfindən deyə bilərəm mi? Deyərəm. Tamamlığımız var. Sonra deyir ki, yaxşı proqram keyfiyyəti çox vacibdir şirkətimiz üçün. Sizin şirkətiniz üçün. Burada is, to be deyir, very important. Orada sifət, yəni ismi xəbərdir. Vacibdir, ismi xəbərdir. Yəni, burada tamamlıq yoxdur. Yəni, to be bayaqlar dediyimiz kimi, yəni məhsulu da çevrilməz. Bir də 5-də də baxıram ki, maşın müqtadəmdir. Disappear, yoxa çıxdı xəbərim. As quickly as it came. Gələn kimi mümkün qədər. Gələn kimi cəld şəkildə yoxa çıxdı. Yəni, gəlməyinlə getməyi bir oldu. Yəni, o anlamda. Yəni, burada cəld şəkildə xəbəri zəfliyimdir. Tərz hərəkət zəfliyimdir. Əsas odur ki, yəni, tamamlığımız yoxdur burada. Onda bunu da çevirə bilməyəcəm. Disappear də yoxa çıxmaq deməkdir. Necə appear məhsul növdə işlənmir? Appear nədir? Peyda olmaq, görünmək deməkdir. Disappear də onun əksidir, yoxa çıxmaq deməkdir. Bu arada appear-ın sinonimi olan emerge ilə işlədə bilərsiniz. Emerge nə deməkdir? Ortaya çıxmaq, peyda olmaq deməkdir. Yəni o da məhsul növdə nədir? İşlənməz. Hansılar oldu o zaman işlənməyən? 1, 4, 5 var mı cavab? Var. Sonuncu bir yəndə sual var, onu da baxaq. Şəxs o dediyim feillərdən sonra tamamlıq gəlmir. Gəlsə belə, gəlsə belə təsiri tamamlıq gəlmir. Yəni. Yaxşı, baxıram burada. Xəstə mübtədədir. Təsvir etdi xəbərim, simptomları. Bu da tamamlıq. Yəni, simptomlar təsvir edildi xəstə tərəfindən deyə bilərim. Burada tamamlığımız var, məsələ çevrilir. Amma piyada gəzmək burada gəzmək xəbərdir. Hara getdi? Oskar piyada əsas yola getdi. Hara bu zəfliydi. Dayandı yenə xəbərimdir. Dayanacaqda dayandı. Bu da yenə zəfliyimdir. Bu ikinci cümlədə tamamlıq deyə bir şey yoxdur. Gəzməkdir, dayanmaqdır. Bunlar insan özü edirlər. Bundan sonra da tamamlıq da nədir? İşləmir. Bunları məhsulu çevirməyəcəm. Yazıcı mübtədədir. İçdi xəbərimdir. Bir neçə fincan qəhvə içdi. Tamamlığım var mı? Var. Qəhvə içirdə yazısı tərəfindən deyərəm, bunu çevirərəm. Sonra burada deyim ki, yazıq oğlan, yazıq oğlan, ya da kasıb da deyərsən, amma yazıq deyil, yazıq. Səfil oğlan özünü xəstəliyə vurmuşdu 2 saat idi ki, burada yazıq oğlan müftadəndir, pretendir, özünü nəyəsə vurmaq deməkdir, yəni tülkülüyə vurmaq və s. o anlamda işte. Burada to be sick, yəni xəstəliyə vurmuşdu 2 saat idi ki, təzə hərəkət zərfliyidir. 2 saatda zaman zərfliyidir. Burada tamamlığımız yoxdur. Pretendin özünün aparmaq, yəni nəsə özünü başqa cür aparmaq, tülkülüyə vurmaq və ya özünü başqa şəkildə aparmaq anlamda işlənir. Məsələn, burada özünü xəstə kimi aparırdı 2 saat idi ki. Burada nə yoxdur? Tamamlığımız yoxdur. Bu da çevrilməyəcək. 5-ci də hər halda bir aydın məsələ qar yağmaq özündən sonra tamamlıq tələb etmir. Və qar yağmalı təbiət vasitəsidir. Onu məhsulu və çevirmərəm.
Çevrilə bilən birinin üstü çevrilə bilməyən soruşda 2, 4, 5 hansı variant? Y variantı. Bəli, 2, 4, 5. 5 şey. Belə. Bu da bu qədər.